sizinle başlayaq. Hörmətli spikerlərimiz, hörmətli toplantı iştirakçıları, sizi Azərbaycan Fransa Ticaret Palatası adından yeni adımızla salamlamaq istəyirəm. Bildiyiniz kimi bu görüşü Palın Qadın Profesyonallar Komitəsi təşkilatçılığını Qadın Profesyonal Komitəsi həyata keçirdir. Və bugün bizə bu görüşdə dəstək duran Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Baker Tilly Azərbaycan şirkətinin nümayəndələrinə çox dərin minnətdarlığımızı bildiririk. Bilirik ki, bu günlərdə nə qədər böyük və vacib işləriniz var və bu işlərinizin arasında bu görüşə vaxt ayırdığınız üçün sizə xüsusi təşəkkür edirik. Bizim üçün bu görüşün ən böyük önəmlərindən biri də odur ki, bizim hər kəsin gözü qarşısında bu dəqiqə özəl dövlət tərəfdaşlığının bariz bir nümunəsini görürük. Və icazənizlə mən əvvəl bir neçə söz komitəmiz haqqında deyəcəm, çox qısaca olaraq. Qadın Profesyonallar Komitəsi Palatanın 3 komitəsindən biridir və qadınların iş həyatındakı rolunu daha da möhkəmləndirib, daha da inkişaf elətdirmək kimi bir amacımız, inkişafa dəstək durmaq kimi bir missiyamız var. Bizim komitə keçən ilin mart ayında yaranmışdı. Və artıq biz yarandıq, yaranmadıq vəziyyət də belə gətirdi ki, bizim bir çox görüşlərimiz onlayn oldu və sizin kimi tərəkdaşlarımızın sayəsində bir sıra maraqlı tədbirlərə imza atmışıq və bu günləri çox da hər kəsin vaxtını almadan icazənizlə böyük məmnuniyyət hissi ilə spikerlərimizi sizə təqdim etmək istəyirəm. Rəna xanım Abdullayeva, deməli, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin aparatın məşğulluq siyasəti və demografik inkişaf məsələləri şöbəsinin müdür müavinidir. Fəridə xanım Hacıyevinin əməyin ödənilməsi və əmək münasibətləri sektorunun baş məsləhətçisidir. Rəşidə xanım Abdullayeva, Nazirliyin tabeliyində Dövlət Məşğulluq Agentliyinin Beynəlxalq Əlaqələr və Layihələrlə İş Departamentinin Layihələrlə İş Şöbəsinin baş mütəxəssisidir. Bu bizim dövlət tərəfindən təqdim olunmuş bu tərəfdaşlığımızın spikerləridir. Böyük məmnuniyyət hissi ilə Tərənə xanım Qurbanovanı da təqdim etmək istəyirəm. Tərənə xanım Qurbanova Baker Tilly Azərbaycan şirkətinin insan resursları üzrə menedjeridir. Bayramdan əvvəl görüşürük və qadın işçilərinin əmək hüquqlarını, həmin hüquqların təminatı və əmək münasibətlərinin tənzimlənməsi haqqında çox inanıram ki, maraqlı bir söhbət edəcəyik. Belə imkanlar, biraz da özümüzə reklam eləyək bir komitə kimi, belə imkan hər saat ələ düşməz ki, bu cür bu səviyyədə insanları biz bir yerə yığmışıq. Bir də sizin hər birinizə çox-çox təşəkkür edirəm vaxt ayırdığınıza görə və icazənizlə sözü verirəm. Rəna xanımdan başlayırıq, eləmi? Və sonra xanım, birinci Tərənə xanım əmək hüquqları barədə. Çox üzr istəyirəm, çox üzr istəyirəm, çox üzr istəyirəm. Tərənə xanım, söz sizindir, biz mikrofonlarımızı söndürürük. Və iştirakçılardan da xahiş edirəm, suallarınızı bizim chat, bilirəm ki, suallarınız çox olacaq. Bizim chat bölməmizə suallarınızı yazarsınız. Nərgiz xanımla mən o sualları spikerlərimizə çatdırmaq üçün əlimizdən gələni edəcəyik. Çox sağ olun.
Tərənə xanım, söz sizindir. Təşəkkür edirəm Səsona xanım, çox sağ olun. Mən də bütün webinar iştirakçılarımızı, bütün qonaqlarımızı salamlayıram. Ümid edirəm ki, bugünkü webinarımız hamı üçün faydalı olacaqdır. Səsona xanım bildirdiyi kimi, bugünkü gündə keçirilməyi webinarın heç də təsadüfi deyildir. Məhz Beynəlxalq Qadınlar Günü ərəfəsində belə bir qərara gəlindi ki, xanımlarımız üçün maarifləndirici bir webinar təşkil edək. Ümumiyyətlə, Azərbaycanda, həmçinin dünyada, həmçinin Azərbaycanda gender bərabərliyi həmçinin aktual mövzulardan biri olub bilirik. Azərbaycanda da qadınların hüquqlarının təmin olunması, cəmiyyətdə qadınların fəal iştirakı, həmçinin bütün sahələrdə, istər iqtisadi, istər iqtisadi, bütün sahələrdə qadınların təmsilçiliyinin artırılması məzmunudur. Müəyyən işlər görülür və görülməkdə də davam edir. Bugünkü tədbirimizi əhatə edən qısa lakonik bir slayt hazırladıq və istəyərdik ki, bu slayt üzərindən keçərək slayt üzərindən keçərək qadınlarımızın, xanımlarımızın əmək hüquqları ilə bağlı qısa bir maarifləndirici məzmunda məlumat verək. Ümumiyyətlə, Azərbaycan Respublikası Konstitusiyasının 25-ci maddəsinin 2-ci hissəsində qeyd olunduğu ilə kişilərin eyni hüquqları və azadlıqları vardır. Lakin Əmək Məcəlləsinin 16-cı maddəsinə əsasən isə qadınlara əmək münasibətlərində güzəşlərin, imtiyazların, əlavə təminatların müəyyən edilməsi ayrı seçkilik hesab edilmir. Bu nə deməkdir? Yəni, qanunvericiliyə uyğun olaraq təbii ki, biz bilirik ki, hamilə, az yaşlı, 3 yaşına qədər övladı olan qadınlara daha çox güzəşlər, daha çox imtiyazlar var. Məsələn, bunlar əsas, bu mövzuda əsas mövzular nədən ibarətdir? Məsələn, qadınların qısaldılmış iş saatında çalışması, təbii ki, söhbət hamilə və az yaşlı, kiçik 3 yaşlı uşaqlar, 3 yaşa qədər övladı olan qadınlardan gedir. Onların qısaldılmış iş vaxtında çalışması, hamilə vaxtda onların daha yüngül işlərə keçirilməsi, bundan başqa qadınlarımızın əməyinin tətbiqi qadağan olunan iş yerlərinin müəyyən olunması, qadınlara fasilə, uşaqların yedizdirilməsi üçün fasilələrin verilməsi və s. Təbii ki, biz deyirik, kişi ilə qadınlar arasında hüquqları bərabərdir, lakin nəzərə alsaq ki, qadının hamiləlik dövründə bir, belə deyək, fizioloji vəziyyəti ilə bağlı olaraq və yaxud da analıqla bağlı öhdəliklərini yerinə getirilməsi ilə bağlı psixoloji dəyişikliklər ola bilər və s. Bu məfhumda artıq biz deyə bilmərik ki, bu halda onların hüquqları bərabərdir. Yəni, nisbətən qadınların üzərinə yük kişilərə nisbətən daha artıb düşmüş olur. Və Əmək Məcəlləsinin müəyyən maddələri ilə, slaytda gördüyümüz kimi 51, 66, 78 və s. maddələri daha çox qadınların əməyinin tənzimlənməsi məsələlərinə həsr olunub. İlkin olaraq başlayaq əmək müqavilələrinin bağlanması prosesindən. Biz bilirik ki, əmək müqavilələri bağlanılarkən hansı sənədlər təqdim olunur və bu halda hamilə və 3 yaşına çatmamış uşağı olması səbəbiylə qadınlarla əmək müqaviləsi bağlanmasından bəzən işə götürənlər imtina etmək istəyirlər. Yəni, nə məsələn, mövzuda. Onlar düşünürlər ki, hamilədir, sabah o an uşağa qulluqla bağlı analıq məzuniyyətinə çıxacaq və yaxud da düşünürlər ki, övladı var, az yaşlı uşaq tez-tez xəstələnə bilər, həkimlərdə müayinələri də ola bilər və s. Artıq o tez-tez iş buraxma olacaq və mənim işim qalacaq. Bu halda onlar daha çox çalışırlar ki, bu işdən boyun qaçırsınlar, müqavilənin daha, belə deyək, öhdəlikləri, qadınlıq öhdəlikləri daha az olan şəxslərə üstünlük verirlər. Lakin qanunvericiyə uyğun olaraq qadınlarla, hamilə və yaxud da 3 yaşına qədər övladı olan qadınlarla əmək müqaviləsinin bağlanmasına imtina edilməsi yol verilməzdir. Bu halda qadının ya bununla bağlı işə götürəndən bu məsələ ilə bağlı izahat tələb edə bilər ki, hansı səbəbdən onunla bağlanmış əmək müqaviləsi bağlanmasından imtina edə bilər. Yalnız iki halda imtina edə bilər işə götürən. Bir o halda ki, həmin işə götürəndə qadına aid olan bir vəzifə mövcud olmasın və yaxud da qadın əməyindən istifadə olmasın yol verilməyən, qadın əməyinin tətbiqi qadağan olan iş yeri olsun. Digər hallarda isə qadınla, hamilə və yaxud da 3 yaşındakı övladı olan qadınla əmək müqaviləsinin bağlanmasından imtina edilməsi yol verilməzdir. Həmçinin bu halda qadınlar bununla bağlı məhkəməyə müraciət edə
bilərlər. Amma belə bir sual yaranır da, biz bunu edirikmi? Təbii ki, etmirik. Yəni, çox nadir hallarda belə bir hal rastlaşdırıb ki, qadınlar işə bərq olunmaq üçün və yaxud da işə düzəlmək üçün məhkəməyə müraciət edəsin. Çünki düşünürlər, sabah mən gedib həmin müəssisədə çalışacağım, həmin şirkətdə çalışacağım, həmin işə götürənlə necə çalışacağım? Yəni ki, bir növ Azərbaycan qadınına məxsus bəzi utancaqlığımı deyək, bu cür xüsusiyyətləri var. Həmçinin belə bir sual verək. Olur mu ki, praktikada, təcrübəmizdə biz iş üçün müraciət edilmişik. Bizim 3 yaşına qədər az yaşlı övladımız barədə hər hansı bir sual soruşub, övladınız varmı, az yaşlıdır mı və bundan imtina olur. Bəzən olur, bəzən işə götürənlər buna əhəmiyyət vermirlər. Məhz mənə yaxşı işçi, peşəkar işçi lazımdır deyə xanımları işə dəvət edirlər. Bundan başqa biz bildiririk ki, dedik ki, qadın əməyinin tətbiqi qadağan olunan iş yerləri mövcuddur ki, bu zaman işə götürən həmin hamilə və 3 yaşındakı övladı olan qadınları həmin işə götürməkdən imtina edə bilərlər. Amma əmək məcəlləsinə əsasən, əmək şəraiti ağır, zərərli olan iş yerlərində, ha bilə, yeraltı tunellərdə, şaxtalarda, digər yeraltı işlərdə qadın əməyinin tətbiqini qadağan edir. Yəni, qadınların əməyinin tətbiqi olan digər, yəni ağır əşyaların əl ilə qaldırılması, bir yerdən başqa yerə daşınması və s. hamilə və 3 yaşına qədər qadınlara ümumiyyətlə qadağandır. Digər qadınlarda isə hansı halda icazə verilir? Tutaq ki, bir halda verilir ki, qadın həmin sahələrdə rəhbər vəzifələrdə çalışsın və yaxud da ki, qadın fiziki iş görmədən yer altına tez-tez gedib gəlsin, sanitar tibbi yardım işi ilə məşğul olsun və s. Yalnız bu hallarda icazə verilir. Həmçinin qadınlar bu sahələrdə çalışarkən onların yüklərin daşınması üçün, qaldırılması üçün müəyyən bir limit tətbiq olunur. Tutaq ki, bildirilir belə deyək də, qadınlar başqa işləri görməklə yanaşı eyni zamanda çəksə 15 kilogramdan artıq olan əşyanın bir yerindən başqa yerə daşınmasına icazə verir. 15 kilogramdan artıq çəki olmaz. Və yaxud da çəksə 10 kilogramdan artıq olmayan əşyaların 1 metr yarımdan hündürlüyə qaldırılmasına icazə verir və s. Yəni, burada da müəyyən bir limit, müəyyən bir limit qoyulur ki, qadın bundan artıq əşyanı nə daşıya bilər, nə də bir yerdən başqa yerə apara bilər. Bundan başqa sınaq müddəti. Biz bilirik ki, qadınlarla, ümumiyyətlə, işçilərlə əmək müqaviləsi bağlananda qarşılıqlı razılığa əsasən və yaxud da işə götürən, belə deyək, 3 ay, maksimum 3 ay müddətinə qədər olmaqla sınaq müddəti tətbiq edə bilər. Lakin qanunvericilik sınaq müddətinin tətbiqi qadağan edilən hallar da müəyyən edir ki, bu hallarda biz bilirik, 2 aya qədər əmək müqaviləsi bağlanan şəxslərdə, yaşı 18-ə qədər olanlar da həmin il ixtisası üzrə təhsil müəssisəsini bitirdikdən sonra elə həmin ildə iş yerinə, işə düzəlməkdə olan işçi, gənclərdir və s. Bunlardan biri də hamilə və ya 3 yaşına çatmamış uşağı olan qadınlarla əmək müqaviləsinin bağlanmasıdır ki, bu zaman sınaq müddəti tətbiq edilmir. Niyə görə tətbiq edilmir? Ona görə ki, qadın istər-istəməz hamilədir və yaxud da evdə övladına qulluq edir, yoxsuz gecələr keçirə bilər, onun sağlamlığı ilə bağlı narahatlıqları ola bilər və s. Bu 3 ay ərzində təsadüf edə bilər ki, qadın bu 3 ayda öz potensialını tam göstərə bilməz. Peşəkarlıq səviyyəsini tamlıqla ifadə edə bilməz. Məhz bu səbəblərdən qadınlar üçün sınaq müddəti, hamilələr üçün sınaq müddətini belə deyək, və yaxud da övladı, 3 yaşındakı övladı olanlar üçün sınaq müddəti tətbiq edilmir. Tam bu məsələləri, bu prinsipləri nəzərə alaraq ki, qadın öz peşəkarlıq səviyyəsini onun istərsəməz aşağı düşə bilər və bu onun işinə öz mənfi təsirini göstərə bilər. Qısaldılmış iş vaxtı. Biz bilirik ki, hər kəs normal iş rejimində çalışır. Yəni, tutaq ki, qarşılıqlı razılığa əsasən müqavilə bağlanılır. İşçi gündə 8 saatdan, həftəlik 40 saatdan artıq olmamaqla işçi ilə əmək müqaviləsi bağlanılır. Lakin bəzi hallarda qısaldılmış iş vaxtı, natamam iş vaxtı da tətbiq oluna bilər. Ümumiyyətlə, qısaldılmış iş vaxtı işçilərin ayrı-ayrı kateqoriyalarına, yəni onların yaşı, səhhəti və yaxud da onların əmək şəraiti, əmək funksiyaların xüsusiyyətləri nəzərə alınmaqla tətbiq olunur. Bunlardan tətbiq olunanlardan hamilə və yaş yarıma dək uşağı olan qadınlar üçün qısaldılmış iş vaxtının tətbiq olunmasıdır ki, hamilə və yaxud da yaş yarıma dək olan qadınların iş vaxtı həftə ərzində 36 saatdan artıq olmamaqla tətbiq olunur. Məsələn, biz deyirik, biz artıq gündə 8 saat işləyirik. Onda biz necə olacaq həftəlik 40 saat isə? Deməli, bizim gündəlik iş saatlarımız
nisbətən azalacaqdır. Yəni artıq işə götürənlə qarşılıqlı razılıq əsasən 7 saatla, bəzi günlər 7, bəziləri 6 saatla tətbiq olunacaqdır. Və bu imperativ bir formadır. Yəni işə götürən yox, mən istəmirəm bunu qəbul edeyim. Siz 40 saat işləməlisiniz, işiniz çoxdur. Mən istəyirəm ki, siz iş yerinizdə olasınız, iş funksiyanızı yerinə yetirəsiniz. Demək olmaz. Yəni bu hər bir hamilə və yaxud da az yaşlı övladı olan qadının hüququdur. Bundan başqa və əməyin ödənilməsi sistemi isə bu halda işçi əmək haqqını tam olaraq almalıdır. Yəni onun iş saatını qısaldılmış iş saatlarında çalışmasından asılı olmayaraq işçi tam olaraq əmək haqqını alacaqdır. Bir də var natamam iş vaxtı. Natamam iş vaxtı əsasən işçinin səhhəti və yaxud da fizioloji vəziyyəti. Yəni dediyimiz kimi hamiləlik varsa, əlillik varsa, 18 yaşına dək sağlamlıq imkanları məhdudluğu varsa və s. bu hallarda xroniki xəstəliyin uşağı varsa tibbi rəyə görə, yəni həkimlə hər hansı bir arayış təqdim etməklə o natamam iş vaxtında işləyə bilər. Natamam iş vaxtı natamam iş günü ilə natamam iş həftəsində müəyyən oluna bilər ki, bu da yenə də qarşılıqlı razılıqla, yəni bu halda bu imperativ forma deyil, bu halda işə götürən bir razılıq verməlidir və təbii ki, bütün bu dəyişikliklər bizim əmək müqavilələrimizdə öz əksini tapmalıdır. Yəni, əmək müqaviləsində iş saatlarının azaldılması, natamalara göstərilməlidir. Biz deyirik ki, qısaldılmış iş saatində, qısaldılmış iş rejimində işçinin əmək haqqı tam olaraq ödənilir. Amma natamal iş vaxtı çalışan işçilər üçün isə biraz fərqlidir. Bu halda ya işçinin vaxtda işlədiyi vaxtda mütənasib olaraq bir pul ödənilir və yaxud da ki, qarşılıqlı razılıqla ödənilir. Yəni, tutaq ki, ya deyirik ki, məsələn, sən həftədə 40 saat işləyirdinsə, belə deyək, mən sənə 500 manat əmək haqqı ödəyirdim. İndi vaxtda mütənasib olaraq sənin saatların azalır və ona uyğun əmək haqqı nisbətən azalır. Və yaxud da hər iki tərəfin qarşılıqlı razılığı ilə bir məbləğ müəyyən edilir və həmin əmək haqqı işçiyə ödənilir. Deməli, həmçinin bizə bundan başqa bir nüans da var. Tutaq ki, hamilə və 3 yaşına dək övladı olan, uşağı olan qadınların həm özü, həm də uşağının tibb müəssisələrində ambulator müayinələrdən keçməsi üçün müəyyən bir ambulator keçməsi üçün bir vaxt istənilə bilər və qadınlar, xanımlar həmin vaxtda işə götürəndən icazə alarsalar, işə götürən onlar üçün bir şərait yaratmalıdır ki, qadın həkimə gitsin, uşağını müayinədən keçirsin, lazımi ambulator müalicələrini və ya da stasionar müalicəsini həyata keçirsin. Bu halda işçinin yenə də iş saatlarına heç bir təsiri yoxdur, işçi tam olaraq əmək haqqını alacaqdır. İş günü hesab edilməyən bayram və digər günlərində işə cəlb etmə. Biz bilirik ki, işə götürən qarşılıqlı razılıqla işə götürənlər hər bir işçinin iş vaxtından başqa istirahət günləri də müəyyən olunur. Həmçinin bayram günləri, dövlət bayram günləri və s. işçilər üçün qeyri-iş günləri kimi müəyyən olunur. Hamilə qadınların, 3 yaşına da çatmamış uşağı olan qadınların gecə işlərinə, iş vaxtından artıq işlərə, iş günü hesab edilməyən bayram və digər günlərdə işə cəlb edilməsinə, habelə onların nizamiyyətə göndərilməsinə yol verilmir. Qanunla qadağandır. Yəni, əmək məcəlləsi deyir ki, olmaz. Bəs kimlərə olar? Artıq övladı nisbətən böyüyürsə, 3 yaşından 14 yaşına qədər uşağı varsa, həmçinin sağlamlıq imkanı məhdud olan, uşağı olan qadınların bu halda iş vaxtından artıq işlərə, istirahət günləri, bayram günləri, qeyri-iş günləri hesab olunan günlərdə işə cəlb edilməsinə və yaxud da nizamiyə göndərilməsinə icazə verilir. Lakin bir şərtlə, yalnız onların razılığı ilə bu halda həmin işçi mütləq şəkildə razılıq verməlidir. Daha yüngül işə keçirmə. Biz deyirik ki, xanımlarımız tibbi rəyə uyğun olaraq müəyyən bir belə deyək, hamilə qadınlar tibbi rəyə uyğun olaraq həkimə bir kağız təqdim etməklə işin ağırlığını əsas gətirərək nisbətən daha yüngül işə keçirilməsini işə götürəndən xahiş edə bilərlər. İşə götürən isə bu yaş yarımadakı uşağı olan qadınlar üçün xüsusilə onların yedizdirilməsi üçün müəyyən fasilələr lazım olur və s. Əgər işçinin buna imkanı çox çatmırsa, işi ağırdırsa və s. işə götürən bu halda həmin qadınlara şərait yaratmalıdır. Müəyyən müddət olsa da onları nisbətən daha yüngül işlərə keçirməlidir. Daha yüngül işə keçirilərkən də işçinin orta əmək haqqı saxlanılır.
Bu halda hamiləlik və ya 3 yaşındakı övladın olması səbəbiylə, uşaqların yedizdirilməsi səbəbiylə qadınların əmək haqqısının azaldılmasına yol verilir. Yəni onlar orta olaraq əmək haqqlarını alacaqlar. Bir də biz bilirik ki, işçilər, işə götürən işçilərin peşəkarlıq səviyyəsini aydınlaşdırmaq üçün, həmin işlədiyi vəzifəyə uyğun olub olmadığını bilmək üçün mütəmadi olaraq yəni müəyyən vaxtlarda onları attestasiyadan keçirə bilərlər. Qanunvericilik həmçinin bizə bildirir ki, attestasiyadan keçirilməsi qadağan olunan, yəni attestasiya olunmayan işçilər də mövcuddur. Bu işçilər, məsələn, tutaq ki, hansısa bir yaşı 18-dən az olan işçilərdir və yaxud da bir vəzifədə faktiki olaraq 1 ildən az çalışan işçilərdir, bir vəzifədə, belə deyək ki, 5 il tamam olmayan, 5 ilədək işləyən qaçqın və məcbur köçkünlərdir və s. ki, bunlar attestasiya olunmurlar. Onlardan biri də hamilə qadınlar və yaxud da uşağının 3 yaşına dək sosial məzuniyyətdə olan və həmin məzuniyyət bitdikdən sonra 1 ildən az müddətdə həmin vəzifədə çalışan qadınlar və yaxud da uşağına tək başına böyüdən kişilər attestasiya olunmurlar. Bunun nə baxımından eləmirlər? Birincisi, hamilə qadınlara ona görə eləmirlər ki, onun istərsiniz fizioloji vəziyyəti digər işçilərə nisbətən daha çətindir. Qadın hamilə olarkən stres keçirilməsi nəzərə alınır. Onun nisbətən narahatlıq keçirəcək ki, bu da onun gələcək övladına mənfi təsir göstərə bilər və s. 3 yaşına dək sosial məzuniyyətli olan qadınlarına görə tətbiq olunur ki, artıq bu xanımlar 3 il müddətində evdə otururlar, ailə qayğısı ilə məşğul olurlar, övladlarına baxırlar və s. Bu halda onların istər-istəməz peşəkarlıq səviyyəsi nisbətən aşağı düşəcək. Onlar özlərini işə qayıtdıqdan sonra biz bilirik, daim yeniliklər baş verir hal-hazırda, daim istər qanunvericiliklərdə, hər bir sahədə müəyyən dəyişikliklər baş verir. Xanım gəlinə qədər işə, həmin dəyişikliklərə öyrəşənə qədər, adaptasiya oluna qədər müəyyən bir zaman tələb olunur. Ona görə də sosial məzuniyyətdən qayıdan işçilərə bir növ yeni işə gəlib bir il tamam olmayıb çalışan işçilərlə bərabər tuturlar, yəni eyni səviyyədə tuturlar və ona görə gözləyirlər ki, həmin xanımın artıq işə məzuniyyətdən qayıtdıqdan sonra işinin bir ili tamam olsun və ondan sonra artıq onu attestasiya eləyə bilərlər. Belə. Həmçinin işçilərlə işə götürən işçilərlə bağlanmış əmək müqaviləsini bir tərəfli qaydada xitam verə bilər. Əsasən nə vaxt xitam verilir? Müəssisələ olunduqda, vəzifələr ixtisar olunduqda və yaxud da ləğv olunduqda. Bundan başqa məsələn işçinin peşəkarlıq səviyyəsinin uyğun olmadığını aşkar eləsə və s. Həmçinin biz bildiririk ki, aşağıdakı işçilərdə isə əmək müqaviləsi işə götürən tərəfindən ləğv edilməsi qadağandır. Hamilə, habelə 3 yaşına dək uşağı olan qadınlar, 3 yaşına dək uşağına tək başına büyüdən kişilər, yeganə qazanc yeri işlədiyi müəssisə olub məktəb yaşına çatmamış uşağına tək başına büyüdən işçilər, öhdəsində sağlamlıq imkanları məhdud olan 18 yaşına dək və ya birinci qrup ailə üzvünü bildirən işçilər. Yəni bu halda əgər belə bir şeylə qarşılaşırlarsa, həmin qadınlar, əgər əvvəlcədən onlardan istənilmiyibsə, həmin qadınlar təsdiq edici sənədlərlə, həkim rəyi ilə, tibbi rəyi ilə işlə qalmaqlarını bərpa edə bilərlər. Yəni bu sənədləri işə götürənə təqdim edib öz hüquqlarını müdafiə edə bilərlər. Çünki nisbətən daha həssas kateqoriyada sosial qayğı ehtiyacları vardır. İstər istəməz onlar uşaqlarını, övladlarını böyütməlidirlər və s. Biz deyirik qadınlarla, amma əksər hallarda biz tanış olduqca görürük ki, qadınlarla yanaşı az yaşlı övladını tək başına büyüdən kişilərə də müəyyən belə deyək, imtiyazlar, müəyyən güzəşlər verilir. Yəni təkcə qadınlar deyil, düzdür, deyirik qadınlarla kişilərin hüquqları bərabər deyil, amma kişilər də hər halda müəyyən imtiyazları vardır. Məzuniyyət. Deməli, məzuniyyət biz bilirik ki, işçi işə gəldikdə əmək müqaviləsi bağlandığı tarixdən etibarən işçilərlə müqavilə bağlandı və 6 ay müddətdən sonra artıq işçilərin məzuniyyət hüququ yaranır. 6 aydan sonra 1 il tamam olana dək işçi əmək məzuniyyətindən istifadə etməsi üçün müraciət edə bilir. Və işçi kateqoriyalardan, qulluqçu və yaxud da fərqli kateqoriyasından asılı olaraq 2, yəni
Fəhlə kateqoriyası 21, qulluqçu kateqoriyalar isə 30 gün olmaqla əsas əmək məzuniyyətləri verilə bilər. Bundan başqa isə həmin qadınlara əlavə məzuniyyət hüquqları da vardır övladı olanların. Məsələn, 14 yaşına da 2 və daha çox 2 uşağı olan qadınlara 2 təqvim günü müddətində, bu yaşda 3 və daha çox uşağı olan, həmçinin sağlamlıq imkanları məhdud uşağı olanlar isə 5 təqvim günü müddətində əlavə məzuniyyətdən istifadə etmək hüquqları vardır. Əlavə məzuniyyətlər əsas məzuniyyətlə istər birlikdə birləşdirilib verilə bilər, istərsə də işçinin xahişi ilə bir tərəfə 14 təqvim günü müddətinə olmaqla hissələrə bölünüb verilə bilər. Əmək məzuniyyətinin verilməsi, biz dedik ki, qadınlara, ümumiyyətlə işçilərə 6 aydan verilədək artıq məzuniyyət hüququ yaranır. Lakin, belə deyək ki, məzuniyyətin verilməsindən asılı olaraq qadınların hamiləliyə və ya doğuşa görə sosial məzuniyyətindən xahişləri ilə sosial məzuniyyətdən əvvəl və yaxud da sonra işçilər həmin bu məzuniyyətlərindən istifadə edə bilərlər. Bir də belə deyək, biz bilirik ki, hər il ümumiyyətlə növbəlik cədvəli prinsipi əsasında məzuniyyətə buraxılırlar. Məsələn, yanvar ayında artıq işə götürən və yaxud da ki, onun nümayəndəsi işçilərə müraciət edir, bir siyahı tutur. Hər kəsə uyğun olan, kimə hansı vaxt uyğundursa, artıq onun siyahısına aparırlar və bölgə aparırlar ki, kim nə vaxt məzuniyyətə çıxacaq. Lakin aşağıda, məsələn, 14 yaşına dək 2 və daha çox uşağı olan və ya sağlamlıq imkanları məhdud olan qadınlar 16 yaşına dək uşağını tək başına böyüdən valideynə və yaxud da qəyyuma onlara əlverişli vaxtda, yəni onlara uyğun vaxtda əmək məzuniyyəti verilə bilər. Yəni, ola bilər ki, işə götürən desin ki, iyul ayı və yaxud da ki, avqust ayı mənim işim çox olan vaxtıdır, mən istəməm siz bu vaxtda məzuniyyətə çıxasınız və s. Digər kateqoriyadan olan işçilərə hardasa bu məhdudiyyəti tətbiq eləməyə olur. Amma az yaşlı vladı olan xanımlar artıq uşağını tək başına büyüdən valideynlər onların özlərinə uyğun bir vaxtda həmin bu məzuniyyətlərdən istifadə edə bilirlər. Biz bilirik ki, deməli, doğuşla bağlı qadın hamiləliyinin 7-ci ayında artıq həkimdən və yaxud da qeydiyyatda olduğu qadın məsləhəti xanasından hamilə olması ilə bağlı əmək qabiliyyəti olmaması vərəqəsi təqdim edir işə götürənə. Əmək qabiliyyəti olması vərəqəsi müddəti 126 gün müəyyən olunur. Yəni, doğuşdan əvvəl 70 gün, doğuşdan sonraki 56 təqvim gününə əhatə edir. Doğuşdan əvvəlki 70 gün, yəni hamiləliyin 7-ci ayından uşaq doğulan dövrə qədər əhatə edir və 9-cu aydan sonra uşaq doğulduqdan sonra isə 2 ay müddəti, yəni 1-ci və 2-ci ayları əhatə edir. Doğuş çətin ola bilər, 2 və daha çox övlad doğulduqda isə artıq 2-ci isə doğuşdan sonraki dövr sağlamlığın bərpası məqsədi ilə 56 gün, əlavə 14 gündə tətbiq olunur, 70 təqvim günü. Bu halda qadın yenidən əmək qabiliyyətinin bitməsinə az müddət qalmış, bir neçə gün qalmış, bir həftə qalmış, yenidən qeydiyyatda olduğu qadın məsləhət xanasına və yaxud da həkimlə müraciət edərək yeni əmək qabiliyyəti olmaq vərəqəsi təqdim edir. Əmək qabiliyyətinin olması ilə bağlı müavinat Dövlət Sosial Müdafiə Fondu tərəfindən ödənilir. Həmin bu fond tərəfindən ödənilən məbləğ işçinin məzuniyyətə çıxmazdan əvvəlki 12 ayda olan qazancından, gəlirindən hesablanır. Yəni, əvvəlki 12 ayda işçinin əmək haqqısı hesablanaraq bölünür 12 aydakı iş günlərinin, məzuniyyətdəki olan iş günlərinin sayını bir günlük əmək haqqı tapılaraq artıq müavinət tətbiq olunur və müavinət 100% ilə verilir. Yəni, belə deyək, xəstəliyə görə müavinətdən fərqli olaraq, hansı ki, orada staja görə fərqlənir, 60-80-100% ödənilir. Amma doğuşla bağlı olduğu isə heç bir fərq qoyulmur, hamıya 100% ilə ödənilir. Bir şərtlə ki, işçinin 6 ay sosial sığorta stajı olmalıdır. Həmçinin doğuşdan əvvəlki və sonraki məzuniyyət artıq kənd təsərrüfatı istehsal sahəsində çalışan qadınlar üçün biraz fərqlənir. Digər sahələrdə çalışan qadınlara nisbətən, onlarda bu müddət nisbətən çoxdur. Yəni, normal doğuşda 140, doğuş çətin olduqda 156, 2 və daha çox övlad olduqda isə 180 gün olur.
Qismən ödənişli məzuniyyət hansı ki biz dedik ki 126 gün əhatə edir, 4 ay əhatə edir. Lakin elə valideynlər var ki, onlar belə deyək, hamiləlik keçirməyiblər, sadəcə övladlıq və uşaq götürüblər. Onların hamiləlik keçirmədiklərinə görə əvvəlki 70 günkün məzuniyyət hüququ yoxdur, amma uşaq doğulduqdan sonrakı dövr ki var 56 gün hansı ki uşağın doğulduğu dövrüdür. Həmin dövr üçün onların da belə deyək, həmin məzuniyyətdən istifadə etmək, əlavə məzuniyyətlərdən uşaq olmasına görə əlavə məzuniyyətlərdən istifadə etmək hüquqları vardır. Həmçinin qismən ödənişli spesial məzuniyyətdən, hansı ki, üç uşaqlarına, evlatlarına hüquq edirlər, istifadə etmək hüquqları vardır. Yaş yarımına tək uşağı olan qadınlara iş vaxtı ərzində istirahət və yemək üçün fasilələrlə yanaşı övladını yedizdirmək üçün də fasilələr verilir. Yəni, südəmək körpəsi ola bilər, amma xanım, qadın işə çıxma məcburiyyətində də, işləmək məcburiyyətində də övladını yedizdirməlidir. Bu halda onun üçün narahatlıq yarana bilər və bu şəraitə görə qadına imkan verilir ki, hər 3 saatdan 1-30 dəqiqə müddət olmaqla qadın uşağını yedizdirməsi üçün işdən ayrılsın. Amma bu fasilənin müddəti qadının istəyinə görə tənzimlənə bilər, qadının xahişinə görə tənzimlənə bilər. Yəni, qadın həmin bu 3 saatdan 1 iş saatinə uyğun olaraq 3 saatdan 1 olan 30 dəqiqələri toplaya bilər, onları birlikdə cəmləşdirə bilər. İş gününün əvvəlində və yaxud da ki, iş gününün sonunda bu vaxtlardan, fasilədən istifadə edə bilər. Yəni, onun həmin bu toplanmış saatlara uyğun olaraq onun iş saatları qısaldıla bilər. Bu, yenə də xanımın istəyinə və işə götürənin razılığına əsasən tətbiq olunan bir nüansdır. Biz dedik ki, 126 təqvim günü bitdi, artıq ya qadın işə başlamalıdır, ya da qadın qismən ödənişli sosial məzuniyyətə çıxmalıdır. Qadının övladı doğulduqdan sonraki biz dedik 126 gün çünki o müavinət alır. Bundan başqa qadının övladı doğulduqda övladının doğulmasına görə də qadın bir dəfəlik müavinət almaq hüququna malikdir. Yəni istər ana işləyirsə ananın iş yerində, ata istəyirsə atanın iş yerində və yaxud da valideynlərin heç biri işləmirsə artıq onların qeydiyyatda olduğu rayon üzrə onlar Dövlət Səsi Müdafiə Fonduna müraciət edib övladlarının doğum haqqında arayışlarını və doğum haqqında arayışın əslini və doğum haqqında şəhadətnamənin sürətini təqdim etməklə 200 manat məbləğində olmaqla doğuma görə bir dəfəlik müavinət hüququ ala bilərlər. Hüquqları vardır. Artıq uşağa qulluq dövrü artıq hamiləlik uşağa doğuma görə məzuniyyət dövrü bitdikdən sonra uşağa qulluq dövrü başlayır. Uşağa qulluq dövrü valideynlərdən birinə və yaxud da ailənin digər üzvü də ola bilər, hansı ki uşağa qulluq edəcək. Onlar deməli müraciət işə götürənə müraciət edə bilərlər. Uşağın 3 yaşı tamam olana dək bu məzuniyyətdən qismən ödənişli sosial məzuniyyətdən istifadə edə bilərlər. Qismən ödənişli sosial məzuniyyət niyə deyirik? Çünki bu tam ödənişsiz bir məzuniyyət deyildir. Bu məzuniyyət uşağın yaş yarımına dək olduğu dövr üzrə 40 manat, yaş yarımından 3 yaşına olan dövr üzrə hər ay 25 manat olmaqla Dövlət Sosial Müdafiə Fondu tərəfindən işçiyə müəyyən bir müavinətlər ödənilir. Bunun üçün işçinin işə götürəni lazımı protokolu, lazımı sənədləri hazırlayır, elektron yeqob portalı üzərindən dövlət belə deyək, müraciət edir müvafiq quruma və oradan işə götürənin birbaşa bank hesabına, kart hesabına dövlət tərəfindən müəyyən olmuş müavinət ödənilir. Və bu müavinətlər və qadın 3 yaşına dək biz dedik istifadə edə bilər, lakin qadın istəyinə uyğun olaraq hissələrlə də bu məzuniyyəti istifadə edə bilər. Məsələn, düşünürdü ki, 6 aydan sonra artıq o işə çıxa biləcək, 6 aydan sonra artıq işləyə biləcək, amma övladın sağlamlıq imkanları ilə bağlı, sağlamlıq vəziyyəti ilə bağlı qadın işə biraz geç çıxmalı oldu. O halda yenə də işə götürənə müraciət edə bilər, məzuniyyət dövrünü uzada bilər. Və yaxud da işə çıxmışdır, hər hansı bir problem yaranıb ailə məişətində övladına qulluqla bağlı, övladına baxmaqla bağlı və s. yenidən məzuniyyətini götürüb istifadə edə bilər. İşçilərin həmçinin ödənişsiz məzuniyyət hüquqları da vardır. Biz deyirik, məsələn, işçinin hər il olmaqla ödənişli məzuniyyət hüququ var və hər il onları bundan başqa işə götürənlə müraciət edərək ödənişsiz məzuniyyətdən də istifadə edə bilərlər. Məsələn, biz deyirik ki, 3 yaşına dək övladı olan xanımlar
sosial qism ödənişli sosial məzuniyyətə istifadə edə bilərlər. Amma bəzi hallarda olur ki, qadınların övladları belə deyək, xəstə olur. Onlara xüsusi qulluq lazım olur ki, qadın şəxsən özü öz övladına qulluq eləməlidir. Bu halda xroniki xəstəlik var və s. Bu halda qadın həkimdən müəyyən bir sənəd təqdim edə bilər, tibbi arayış və s. Və işə götürən bu halda qadına uşağının 4 yaşı olana dək ödənişsiz məzuniyyət hüququ verə bilər. Yəni, belə deyək, 3 yaşına dək olan dövr ödənişli, qismən ödənişliyidir, hansı ki biz deyirik 40 və 25 manat ödənilir. Sonraki 1 yaşına qədər olan dövr 1 ili isə artıq tam olaraq ödənişsiz olacaqdır ki, işə götürən qadının ailə vəziyyətini, övladının vəziyyətini başa düşərək ona əlavə bir imkan yaradır ki, evində oturmuş övladına qulluq eləsin. Həmçinin arvadları doğuşla əlaqədar məzuniyyətli olan kişilərə də 14 təqvim gününə dək, 16 yaşına dək uşağı olan qadınlara və ya tək valideynlərə, qəyyumlara, himayədarlara 14 təqvim gününə dək, insan immunkaçmazlığı virusu ilə yaşayan uşaq büyüdən, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşağı olanlara 14 təqvim günü, sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqları olanlara isə 14 təqvim gününə dək məzuniyyət hüquqları vardır. Bu halda işçilər işə götürənə ərizə ilə müraciət edə bilərlər və yaxud da işçi tərəfinə tələb olunursa müvafiq sənədləri təqdim edib həmin bu ödənişli məzuniyyətdən əlavə olaraq ödənişsiz məzuniyyətdən də istifadə edə bilərlər. Ümid edirəm ki, məlumatımız xanımlarımıza faydalı oldu. Yəni, hər halda biz də az da olsa hüquqlarımızla, hüquqlarımızdan məlumatlanmış oldu. Çox sağ olun, təşəkkür edirəm sizə. Tərəni xanım, çox minnətdarıq belə geniş şəkildə bizim qadınların hüququnu belə bir şəkildə bizə açıqladığınız üçün çox təşəkkür edirəm. Və siz sağ olun və dinləyicilərimizə də yenə də xatırladıram ki, istədiyiniz suallar varsa chatda yaza bilərsiniz və icazənizlə mən növbəti spikerimizi sizə təqdim etmək istəyirəm. Fəridə xanım Hacıva, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin aparatının əmək siyasətçisidir və Fəridə xanım bizə qadınların əmək münasibətləri zamanı yaranan müəyyən. Buyurun. Fəridə xanım. Çox sağ olun, minnətdaram. Tərəni xanım çox ətraflı və geniş məlumat verdi qanunvericilik sahəsində. Qadınlarımızın hüquqları, imtiyazları, vəzifələri və s. Yəni, ümumiyyətcə demək istəyirəm, qeyd eləmək istəyirəm ki, bizim əmək qanunvericiliyimiz, əmək məcəlləmiz çox mülayim və bu cəhətdən, bu sahədə çox mülayim bir məcəllə hesab olunur. Bunu həmişə bütün ekspertlər, xarici ekspertlər, beynəlxalq təşkilatlar, beynəlxalq əmək təşkilatının ekspertləri həmişə bunu vurğuluyurlar. Və bilirsiniz ki, bizim dövlət Beynəlxalq Əmək Təşkilatının çox sayılı konvensiyalarına qoşulmuşuq və onlardan ən vacib və bu sahədə önəmli olan bütün konvensiyaları biz ratifikasiya etmişik, qoşulmuşuq onlara və orada qeyd olunan bütün öhdəlikləri bizim qanunvericiliyimizdə demək olar ki, tam şəkildə əks olunub və qanunvericiliyimiz bu normalara uyğunlaşdırılıb. Buna baxmayaraq, yenə də müəyyən sahədə bizə müəyyən iradlar tutulur. Danışılan mövzuda bəlli oldu ki, bizim qanunvericilikdə qadınlarımıza qarşı müəyyən imtiyazlar var, müəyyən onların müəyyən hüquqlarında yumşalma var və bu təbii ki, bizim ilk növbədə həm mentalitetimizdən irəli gəlir və qadınlarımızın fizioloji
baxımından reproduktiv funksiya daşıdığı üçün, yəni bu imtiyazlar ilk növbədə bundan irəli gəlir ki, qadın yeganə bir canlı məhluldur ki, övlad dünyaya gətirir və təbii ki, bizim gələcəyimizdir, bizim bəşəriyyətimizə, bizim sıralarımıza sağlam, normal uşaqları dünyaya gətirməlidirlər və buna görə də təbii ki, qadının ilk növbədə özünün fizioloji sağlamlığı tam normal, tam yaxşı formada olmalıdır. Bu da təbii ki, ilk növbədə iş yerindəki şəraitdən asılıdır, iş prosesindən asılıdır və s. Yəni, təbii ki, burada sağlamlıq həmişə önəmli olur. Bu nöqtəyi nəzərdən bizim qanunvericilikdə qadınlara qarşı müəyyən imtiyazlar var ki, bunu bizə irad tuturlar. Hətta ayrı seçkilik kimi qələmə verilən bir haldır ki, misal üçün, qadınlarımızın işi qadağan olunan sahələrdə 170 nömrəli Nazirlər Kabinetinin qərarı var və onunla bağlı bizə bunu irad tuturlar ki, bu yəni ayrı seçkilikdir, qadınların əməyi. Yəni, qadınlar özləri müəyyən eləməlidir, hansı sahədə işləməyə istəyirlər və yaxud imkanları var və yaxud yox. Üzr istəyirəm. Yəni biz də bu çalışıb biz qoşulduğumuz Beynəlxalq Əmək Təşkilatının konvensiyalarının tələblərinə, bundan başqa qəbul elədiyimiz Avropa Sosial Xartiyasının tələblərində müəyyən bax bu nöqsanları bizə irad tuturlar. Biz hər il mütəmadi olaraq Beynəlxalq Əmək Təşkilatına hesabatlar hazırlayırıq. O cümlədən də bu 183 nömrəli konvensiyada qadınların analığın mühafizəsi haqqında, 156 nömrəli konvensiyada kişi və qadın ailə öhdəlikləri olan, vəzifəli olan şəxslər haqqında və digər 100 nömrəli konvensiyada, yəni kişilərin, qadınların eyni vəzifələrdə, tutduqları vəzifələrdə eyni əməyin ödənilməsi qaydaları. Bizdə də bilirsiniz ki, qadınların əməyi ən çox istifadə olunan sahələr hansılardır? Təbii ki, yəni bizdə belə deyək də, kişilər daha ağır sahələrdə fəaliyyət göstərir, bu dağda, yeraltı işlərdədir, dənizdədir, tikinti sahəsindədir və s. Hansı ki, qadınların əməyi orada, yəni istənilən halda heç bir qadın tikintidə, siz müşahidə eləsək görəcək ki, o sahədə qadınların əməyi yoxdur, yəni qadınlar işləmir. Çünki bu təbii ki, ağır bir işdir, fiziki ağır işdir. Buna da bizim qadınlarımız heç bir halda nə özləri razılı olar, nə də ki, dövlət tərəfindən buna təbii ki, bu nəzərə alınır. Amma xarici ekspertlər həmişə bizə bunu irad tuturlar ki, siz bu imtiyazlarla artıq ayrı seçkiliyə təməl qoyursunuz. Ki, siz özünüz əvvəlcədən, Rus demişkən, zavedıma, bu sahələri qadınlar üçün qadağan edirsiniz. Yəni, işçi özü hesab eləməlidir ki, burada işləyə bilər və yaxud yox. Yəni, öz istəyi ilə. Və buna görə də bu bütün bu amilləri nəzərə almaqla biz də müəyyən addımlar atmışıq. Tərənə xanım danışdığı kimi, bizim bütün qanunvericilikdə görürsünüz ki, hamilə qadın və 3 yaşına qədər uşağı olan işçilər nəzərdə tutulur. Sonra müəyyən maddələrdə biz o 3 yaşını yaş yarım etdik. Yəni, ən azı bir yaş yarıma qədər uşaq olan uşaq ana qayğısına daha çox ehtiyacı olan bir dövrdür. Ona görə biz bunu mütləq şəkildə qanunvericilikdə yaş yarımını qeyd eləmişik. Yenə də buna baxmayaraq, yenə də bizə müəyyən iradlar tutulur, müəyyən tələblər qoyulur. Və biz növbəti böyük bir layihə hazırlanıb, düzdür, hələ ki tam qəbul olunmuyub. Deməli, yaş yarım olan hallarda biz bir yaşı qeyd eləmişik. 170 nömrəli qərarı ümumiyyətcə bizə elə əvvəlcədən onun ləğv olunması tələbi qoyulur və biz bunu ləğv olunmasını qəbul edirik müəyyən şərtlərlə də, yəni müəyyən vəzifələrdə və yaxud sahələrdə qadınların əməyi nəzərdə tutulur, təbii ki, onların razılığı ilə. Yəni, heç kim bunları məcbur
eləmək imkanda deyil. Bu nöqtəyi nəzərdən, yəni bizim deməli, dövlətimizdə, iş yerlərimizdə işə götürənlə işçilərin arasında yaranan əsas bu, belə deyək də, böyük bir sahə olduğu budur. Bundan başqa da mən həmişə tövsiyə edirik, yəqin ki, bilirsiniz, kollektiv müqavilənin olması nə dərəcədə mühüm bir haldır. Təbii ki, bu həmkarlar təşkilatının müəssisələrdə, təşkilatlarda olduğu halda ola bilər. Yəni, əmək məcəlləmiz də bunu nəzərdə tutur və kollektiv müqavilənin olması çox böyük bir, geniş bir imkanlar yaradır. Əmək məcəlləmizdə də bu qeyd olunur ki, əmək qanunvericiliyinə nəzərdə tutulan imtiyazlar, hüquqlardan daha yaxşı, daha geniş imkanların, hüquqların, imtiyazların nəzərdə tutulmasına yol verilir. Təbii ki, kollektiv müqavilənin olub, olması və həmin şərtlərin kollektiv müqaviləyə salmaq şərtindən. Misal üçün, siz öncədə danışdınız ödənişsiz məzuniyyətlərlə bağlı. Bizdə əmək məcəlləmizdə 129-cu, 130-cu, 131-ci maddələrdə ödənişsiz məzuniyyətlərdən söhbət edir və hansı hallarda, hansı müddətlərə ödənişsiz məzuniyyətlər verilir. Bununla bağlı, misal üçün, kollektiv müqavilə olduğu halda müəssisələrin çoxsunda müəyyən daha yaxşı, daha belə deyək də, əlverişli normaların təsbit olunması göstərilir. Misal üçün, bax, bizim nazirliyimizin, özümüzün kollektiv sazişimiz var və həmin kollektiv sazişdə əmək qanunvericilikdə nəzərdə tutulan ödənişsiz məzuniyyətlərin ödənişli məzuniyyətlərindən əvəz olunması faktları var və bu, təbii ki, yaxşılaşdırıcı bir normadır. Bütün işçilərdə, o cümlədən də qadınlar bundan tam şəkildə istifadə edir. Ondan başqa da əlilliyi olan işçilər var. Hər bir məhsədə, hər bir işə götürən bu işçilərlə rastlaşır və bu kateqoriyadan olan işçilər, yəni bizim siyasətimiz ondan ibarətdir ki, bu kateqoriyadan olan işçilər həmişə bütün sahələrdə inteqrasiya olunmalıdır. Digər işçilər kimi tam şəkildə bütün hüquqlardan, imtiyazlardan istifadə etməlidir. Ayrı seçkiliyə bu səbəbdən qəti, yəni ayrı seçkiliyə qəti yol verilməməlidir. O nöqtəyi nəzər, bu nöqtəyi nəzərdən yəqin ki, eşitmiş olarsınız, 185 nömrəli qərar var. Bu sahədə, deməli, bu kateqoriyadan olan işçilərin əməyinin ödənilməsi sahəsində müəyyən əlavələr nəzərdə tutulur və bu çox geniş miqyasda tətbiq olunur. Ən çox da təhsil sahəsində, səhiyyə sahəsində. Yəni, mən ilk öncə dediyim məsələ ilə bağlı qadınların ən çox fəaliyyət göstərdiyi sahələr təhsildir, mədəniyyətdir, səhiyyədir, idmandır. Ona görə də biz hesabatlar verəndə və Statistika Komitəsinin müəyyən müayinələri, rəqəmləri əsasında belə görsənir ki, bu sahələrdə qadınların iştirakı, əməyi kişilərdən daha çoxdur və təbii ki, bu sahələrdə əmək haqqı nisbətən aşağı olduğu üçün qadınların əmək haqqısı, belə deyək də, statistik rəqəmlərdən biraz aşağı olur və bizə bunu irad tuturlar ki, sizdə qadınların və kişilərin işlədiyi sahələr fərqlidir. Qadınların əməyi, aldıqları əmək haqqısı kişilərə nisbətən daha aşağıdır və biz bunu daimi bu problemin həllini göstəririk ki, yəni bu ayrı seçkilik deyil. Sadəcə bizdə mentalitetdən irəli gələr müəyyən bir ənənə kimidir ki, qadınların əməyi daha çox bu sahələrdə olur. Bu sahələrdə də təbii ki, eyni zamanda kişilər də, qadınlar da misal üçün eyni vəzifəni tutmaqla eyni əməyin ödənilməsi şərtlərinə malikdirlər. Yəni sadəcə qadınların bu sahələrdə işləmə sayı daha çoxdur. Və buna görə də ümumiyyətcə dövlətin siyasəti də bilirsiniz ki, bundan ibarətdir ki, qadınların rəhbər vəzifələri tutmasında sahibkar qadınların sayı artır. Yəni ona görə də bu statistik rəqəmlər hardasa uyğunluğa gəlib çıxır. Yəni, əsas yaranan problemlər qlobal şəkildə budur. Bizim respublikaya, bizə qarşı olan müəyyən nöqsanlar, iradlar tutulan bu sahədir. Həmişə də, belə deyək də,
incə bir məqamdır ki, hamilə qadın, körpə uşağı olan, yaş yarıma 3 yaşına qədər olan qadınların müəyyən imtiyazları bizə bu səbəblərdən irad tutulur. Ən çox da siz qeyd elədiyiniz kimi yaranan müəyyən suallar hamiləlik dövründə xanım işçiləri, qadın işçiləri işdən azad olunması və yaxud işə qəbul olunmaması bu səbəbdən hamiləliyə görə və yaxud körpə uşağı olduğuna görə bu hallar düzdür. Əvvəllər daha çox rast gəlinirdi, amma indi bilirsiniz, maarifləndirmə işləri daha çoxdur, genişdir. Bütün işə götürənlərə də qarşı inzibati xətalar məcəlləsində müəyyən cərimələri, məbləğləri də artırılıb. Ona görə də işə götürənlər də təbii ki, öz hüquqlarını da bilirlər, öz vəzifələrini də bilirlər. Yəni bu təsir etmə mexanizmi də öz təsirini, müsbət təsirini göstərir və belə bir halların sayı get-gedə azalır. Çünki hər bir işçi ən azından öz hüquqlarını bilir və tələb edir. Heç bir işə götürən heç kimi işdən belə də işdən azad eləyə bilməz. Yalnız işçinin öz ərzəsi əsasında, öz istəyi əsasında bu proses baş verə bilər. Qadın işçi də o qədər hilə hallar olur ki, qadın işçilər müraciət eləyirlər ki, bizə də müraciət eləyirlər, yazılı şəkildə də, şifahi şəkildə də ki, bəs bizi işdən çıxartmaq istəyirlər, bizə təzyiq göstərirlər, bizə qarşı müəyyən şərtlər qoyulur ki, biz onlarla razılaşmırıq. Biz də təbii ki, başa salırıq, yol göstəririk, təlimatımızı apararıq, şərh eləyirik ki, qanunvericilikdə hər bir işçinin hər bir addımı yalnız onun ərzəsi ilə ifadə olunur. Heç bir işə götürən işçinin razılığı olmadığı halda heç bir addım ata bilməz. Görürsünüz ki, bizim məcəllədə, qanunvericilikdə hər bir maddədə qarşılıqlı razılıq əsasında ifadəsi hər yerdə öz əksini tapır. Ona görə də yəni işçilər, o cümlədən də qadın işçiləri öz xoşları, öz razılığı olmasa, heç bir işə götürən qadına qarşı bu sahədə təzyiq göstərə bilməz. Sadəcə siz qeyd elədiyiniz kimi hər bir işçi başa düşür ki, heç bir konflikt vəziyyəti yaratmaq heç kimə xeyir verməyəcək. Yəni işə götürən də işçi də həmişə çalışıb normal əmək münasibətlərini saxlamalıdır. Ən çox verilən suallar, ən çox yaranan problemlər sahəsi də məzuniyyətlər sahəsidir. Məzuniyyətlərə verilməsi, təbii ki, qadınlarımız, hamilə qadınlarımız və körpə uşağı olan qadınlar, onların da məzuniyyətin ilk növbədə onlara seçim verilməsi hər sahədə belə gedir. Yəni, ilk növbədə onlar istədik, onlara əlverişli vaxtda məzuniyyətdən istifadə etmədilər və məzuniyyətin tam və yaxud hissə-hissə istifadə eləmək hüquqları var. Deməli, əgər hər hansı bir sahədə, müəssisədə, müəssisənin ləğvi və yaxud ştatların ixtisarı ilə bağlı bir vəziyyət yaranırsa, təbii ki, bu halda həmin kateqoriyadan olan işçilərin ən azından çalışıb digər işlərlə təmin olunması işə götürənin öhdəsindədir. Eyni zamanda da qısaldılmış iş vaxtı, natamam iş vaxtı məsələsi həmişə aktualdır, öz aktuallığını itirmir. Bilirsiniz ki, bizdə qanunvericilikdə bir neçə norma var. 91-ci maddədir, natamam iş vaxtı, qısaldılmış iş vaxtı, 94-cü maddədir, natamam iş vaxtının şərtləri və qadınlara, sırf qadınlara aid olan bir maddə 244-dür. Orada da qadınlara müəyyən bir səbəblərə görə natamam iş vaxtında istifadə eləmək hüququ var. İş arasındadır ki, bu bir neçə norma, 91-ci norma maddə ilə qısaldılmış iş vaxtı 36 saatdır həftəlik. 94-cü maddə natamam iş vaxtının müəyyən olunma qaydaları qeyd olunub. Və bu halda təbii ki, saatdan asılı olaraq əməyin ödənilməsi mütənasiblik prinsipi ilə həyata keçirilməlidir və yaxud işə götürənin öz mülahizəsinə əsasən, yəni o onun səlahiyyətlərindədir. Qarşılıqlı razılıq əsasında baxmayaraq ki, natamam iş vaxtı şəraitində işləsə də, yəni tam şəkildə onun əməyin ödənilməsi həyata keçirilə bilər. Yəni bu belə bir incə məqam da var.
bilirsiniz ki bizim məcəlləmiz demək olar ki, əksər normalarda, əksər hallarda bütün səlahiyyətlər işə götürən üzərindədir. Yəni, heç kim imperativ şəkildə onları məcbur edə bilməz ki, siz bunu mütləq belə etməlisiniz və yaxud belə etməməlisiniz. Burada səlahiyyətlər işə götürən öz ixtiyarındadır və təbii ki, işçi ilə də qarşılıqlı razılıq əldə olunarsa, yəni bunu tam şəkildə həyata keçirmək olar. Və qısaldılmış iş vaxtı ilə bağlı 36 saatlik iş rejimində işləyəndə gündəlik iş vaxtı norması 8 yox, 7 saat olur. Və siz dediyiniz kimi o 3 saatdan bir olan yaş yarıma qədər uşağı olan qadınlar üçün 3 saatdan bir 30 dəqiqəlik fasilələr nəzərdə tutulur və o fasilələri toplayıb işin əvvəlində, ortasında və yaxud sonunda işçilər istifadə edə bilər. Yəni o norma ilə bu 91-ci maddədə nəzərdə tutulan norma hər ikisi qadınlara tam şəkildə şamil olunur. Amma təəssüf ki, çox yerdə, əksər yerlərdə bunu bilirik ki, ancaq bir normanı tətbiq edirlər və digərinə, yəni ikisindən birini tətbiq edirlər. Yəni bax bu da ən belə tez-tez rastlaşdığımız bir problemdir, bir belə deyək də yaradan bir çətinlik yaradan bir məsələdir. Bunu da yəni bizim işçilərimiz, bütün qadınlarımız, işçilərimiz bütün öz hüquqlarını, öz vəzifələrini çox yaxşı bilirlər və qanuna uyğun şəkildə işə götürənlər bunu tələb edirlər, işə götürənlər də çalışırlar, yəni heç bir normaları, qanunvericiliyə zidd olan hallara yol verməmək. Ona görə də mən arzu edirəm ki, hər bir qadınımız, hər bir işçimiz daha çox maariflənsin və biz də öz növbəmizdə, öz tərəfimizdən qanunvericiliyin təkmilləşdirilməsinin uğrunda sahəsində öz əməyimizdən əsirgəməyəcəyik və bütün beynəlxalq təşkilatların və sənədlərə uyğun qanunvericiliyimizi təkmilləşdiririk. Hamınıza uğurlar. Qarşıdan gələn bayram münasibəti ilə hamınızı təbrik edirəm. Arzu edirəm ki, ilk növbədə, indiki zəmanədə ən vacib olan can sağlığı hamıya arzu edirəm. Həmişə çalışın, özünüzü qoruyun, həmişə təravətli olun, həmişə aktiv olun. Çünki qadının üzərinə düşən yük, baxmayaraq ki, qadın ən zərif bir məhluldur, amma bizim çiyinlərimizə düşən yük kişilərdən qat-qat artıqdır. Ona görə biz həmişə güclü olmalıyıq ki, bu bizim missiyamızı tam şəkildə həyata keçirə bilək. Çox sağ olun, minnətdarım. Əlavə suallar varsa, buyurun. Fəridə xanım, çox, çox, çox təşəkkür edirik sizin çıxışınıza görə və mən bir də xatırladıram iştirakçılarımıza ki xahiş edirik suallarınızı chat bölməmizə yazın və biz bu sualları böyük məmnuniyyətlə spikerlərimizə verəcəyik. İcazənizlə mən indi sözü verim Rəna xanım Abdullayevaya. Bəli, Rəna xanım Abdullayevaya. Nazirliyin aparatının məşğulluq siyasəti və demokratik inkişaf məsələləri şöbəsinin müdür müavini və Rəna xanım bizə qadınların əmək bazarında iştirakının artırılması və bunun üçün olan mövcud təminatlar hansıdır? O haqda öz fikirləri ilə bizimlə bölüşəcək. Rəna xanım, buyurun, söz sizindir. Çox sağ olun. Çox sağ olun, Rəna xanım. Təşəkkür edirəm. Mən də ilk öncə hamını salamlayıram və birinci gələn bayramda hamını təbrik edirəm istəyirəm. Artıq Tarana xanım da, Fərdi xanım da bir çox məlumat verdi bu sahədə. Mən qısa olaraq qadınların əmək bazarında işləsi ilə bağlı siyasətdən. Bu doğrudan da ki, başqa ölkələrdə müqayisədə Azərbaycanda bu qadınların cəmiyyətdə və əmək bazarında iştirakı sırf siyasət formasında aparılır. Və indən elə siz görürsünüz ki, cəmiyyətdə qadınların rolu artır və bu siyasət 2000-ci ildə Azərbaycan Respublikası Prezidenti Milli Lider Heydər Əliyevin məlum
məşhur bir fərmanı ilə başladı. Azərbaycan Respublikasının dövlət qadın siyasətinin həyata keçirilməsi və bu qadın siyasətinin əsasını, təməlini bu fərmanla qoyuldu və ümumiyyətlə tariximizdə bir çox səhifələr yazmış Azərbaycan qadını. Bilirsiniz ki, milli mənəvi dəyərlər sistemi yaradılmasında mühüm müstəsna rolu var. Və son hadisələr, yəni burada Azərbaycanda baş verən son hadisələr bunu sübut etdi. Və bugün kişilərlə eyni səviyyədə rəqabət aparmaq və öz qabiliyyətini, potensialını, bacarıqlarını reallaşdırmaq üçün istəyi də var və imkanlar da var və qadınlar bugün əmək qazandı demək olar ki, bütün sahələrdə təmsil olunurlar. Burada həm dövlət idarəçiliyi sistemində, həm elmdə, mədəniyyətdə, təhsildə, səhiyyədə, idmanda, hüquq mühafizə, ədliyyə orqanlarında, hətta polisdə artıq bizim qadınlar da aktiv iştirak edir və bugün Azərbaycan qanun bölücü orqan rəhbərliyində də bugün Milli Məclisdə qadındır rəhbəri və 35 nəfər, 35% qadın Milli Məclisin deputatlarının millətvəkilinin 35% bu çağırışda qadınlar təşkil edir və hətta professor müəllim heyətinin 52% 50%-dən çox qadınlardır. Ali təhsil ocaqları, yerli icra hakimiyyəti orqanlarının, bələdiyyələrin rəhbərləri, orqanlarında təmsil olunan qadınların sayı çoxdur. Hakimlər hətta 50 nəfər, 57 və yaxud səhvlənməmişsə 58 nəfər hakim var bugün. Fərdi sahibkarlıqla məşğul olan qadınlar 170 mindən artıq, 80 minə çatır. Və bugün belə bir götürsə, əhalinin sayı Azərbaycanda son rəqəmlərə 10 milyon 100 minə çatır artıq. Və qadınların 49,9% kişidir və 50,1% qadındır. Yəni, hətta əhalinin sayəndə strukturunda da qadınların sayı çoxdur. Bu da özünün əmək bazarında da göstərir. Məşğul əhalinin 49%, 48,8%, 48,9% qadınlar təşkil edir. Bərdi xan bizim burada qeyd elədi ki, prioritetlərdə qadınlar daha çox sosial sferədə fəaliyyət göstərir və ona görə də burada əmək haqqılarda disproporsiyalar da var. Qadınların əmək haqqısı bu bir kişilərlə münasibətdə 65% təşkil edir. Kişilərin 65%-ni əvvəl 50%-dan az idi. İndi artıq yəni qadınlar daha aktiv cəlb olunur əmək bazarına, xüsusilə sahibkarlıq sahəsinə. Ona görə qadınların həm gəlirləri, həm də ki, muzdə işləyən qadınların əmək haqqısı kişilərlə münasibətdə 65% təşkil edir. Yenə də bu, yəni, fakt ki, düz deyirlər ki, ekspertlər tərəfindən İraq kimi qəbul olunur, amma bizim əmək siyasəti sayəsində layihələr də hazırlanıb, 170 günləri qərarın yenidən işlənməsi və siyahların yenidən baxılması üzrə işlər aparılır və hükmətə təqdim olunur. Azərbaycanda 15 və yuxarı yaşda olan qadınlıq savadlıq səviyyəsi də yüksəkdir. 99,7% və hər 100 təhsil alana hesablı 7 qadın düşür və bugün qadınlar biz təhsil alan qadınların strukturuna, statistikasına da baxsaq, görürük ki, son illər qadınlar da artıq, qızlar, yəni tələbə qızlar da texniki fənlərə də daha çox üstünlük verirlər, sosial sferada yanaşır, yəni texniki ixtisaslara da üst tuturlar. Ölkənin qadın siyasətinin yenidən canlanması, yenidən aktuallığın yəni artırılması və bu sahədə bir çox layihələrin həyata keçirilməsi sözsüz ki, bizim ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın rolu çox böyükdür. Bizdə hazırda bir çox layihələr var ki, məhz Mehriban xanımın təşəbbüsü ilə həyata keçirilir. O cümlədən də bizim BMT Əhali Fondu ilə və BMT İnkişaf Proqramında böyükdür. Layihəmiz var, əlil olan qadınların və Qarabağ veteranlar üçün dəstək proqramıdır. Hansılar ki, biz əlil olan qadınların çalışırıq, bu əmək qadar, integrasiya, burada həm laboratoriyalar, həm
burada incesənət məktəbi yaradılması, bu qadınların, əri qadınların özünə məşğulluğa cəlb olması və s. böyük bir layihələrimiz var ki, artıq bu günlərdə bu incesənət məktəbinin açılışı da olacaq. Bir məsələ burada artıq vurgulandı ki, bizim demək olar ki, qadın siyasəti üzrə Azərbaycan bütün əsas sənədlərə qoşulub ratifikasiya edib və əsasən də bizim Beynəlxalq Əmək Təşkilatının konvensiyalarıdır. Fərdi xanım dedi bu haqda, yəni bu konvensiyaların müddəaları sözsüz ki, bizim əmək qanunvericiliyimizin əsasını təşkil edir və beynəlxalq normalar əsasında və bu deyirlər ki, bizim bugün əmək məcəllərimiz ondan irəli gələn normativ sənədlər, məşğul haqqında qanun və digər sənədlər tam beynəlxalq normalara uyğundur və hətta normalar var ki, beynəlxalq standartlardan da üstündür və bugün bizim qanunvericilik, əmək və məşğulluq sahəsində qanunvericiliyimizin tam işə götürən işçi arasında bərabərliyi, mütənasibliyi təmin edən bir qanunvericilik haqlarıdır. Yəni, qadın hüquqları bütün bizim normativ sənədlərdə tam bərabərlik hüququ verir. Hətta məşğul haqqında qanun əsasən ki, kodlar tətbiq olunur. Qadınlar üçün deyil, yəni əlil olan, ailəsində əlil olan uşağı və yaxud ailə üzvü olan qadınlara şamil olunur. Bu kodlar və bu məsələnin Azərbaycan üçün çox bir prioritet olduğunu nəzərə alaraq, bilirsiniz ki, BMT 2030-cu ilədə dayanaqlı inkişaf məqsədləri reallaşdırılır bütün dünyada BMT tərəfindən və Azərbaycan digər ölkələr kimi bu dayanıqlı məqsədləri qəbul edib təsdiq edərək bu dayanıqlı məqsədlərin bizim ölkədə reallaşdırılması üçün xüsusilə də Milli Əlaqələndirmə Şurası qurulub alınır, Baş Nazir Müavini səviyyəsində rəhbərliyi ilə və 5-ci məqsəd məhz bu gender bərabərliyinə aid olan bir məqsəddir. 6-cı məqsəd, 6-cı və eyni zamanda bu böyük əhəmiyyət kəsb etdiyi üçün könüllü hesaba hətta Azərbaycan verilir. Yəni, qrafik üzrə bu məqsədlərə dair Azərbaycan hesabat verir. Hər il və gender bərabərliyinə həsr olmuş bu məqsəd Azərbaycan tərəfindən könüllü olaraq, yəni artıq verəcəyimiz cavablar da çoxdur, layihələrimiz də çoxdur, nailiyyətlərimiz də çoxdur bu sahədə, ona görə bu hesabatları könüllü olaraq verilir. Bir məsələyə burada çox vacib məsələyə toxunmaq istəyərdim. Biz də burada yəqin ki, sizə maraqlı olar və köməyiniz də bizə bu sahədə dəyər. Çünki biz artıq bilirsiniz ki, Azərbaycanda əhalinin sayı mən bir daha vurguladım ki, əhali tam 11% qadınlar təşkil edir. Bu, demoqrafik baxımından çox yaxşı bir göstəricidir. Bu, o deməkdir ki, əhalinin təkrar istehsalı təmin olunur. Yəni, qadınların sayı çox olan bir sözdür ki, əhali də artır. Yəni, doğum yaşlı olan qadınların sayı bir təkrar qədər çoxdur və eyni zamanda da əhalinin yaş qrupunda da gənclərin də sayı çoxdur. Bizdə də gənc qadınların bizdə 0-dan 29 yaşa qədər, yəni gənc nəsil uşaqlar da bura aiddir. Əhalinin 50%-nə qədər, 46-48%-nə qədər təşkil edir və 14-29 yaşda gənclər bugün ölkədə 26% təşkil edir. Bu deməkdir ki, hər il orta hesablı əmək bazarında 100 min yeni işçi qüvvəsi daxil olunur və bu işçi qüvvəsini iqtisadiyyat gərək qarşılasın. Mən artıq çətinlik çəkirəm. Bugün bilirsiniz ki, bu pandemiya xüsusi karantin dövründə, yəni bizim əmək bazarımıza da çox böyük təsir edir və bugün ölkədə işsizlik səviyyəsi Dövlət Statistika Komitəsi tərəfindən 1.2% təşkil edir, onu bəyan edib. Baxmayaraq ki, pandemiyadan əvvəl Azərbaycanda işsizlik səviyyəsi baxımından ən yaxşı, ən pozitiv göstəricilərdən biri idi. 4.8-5% arasında idi. Avropa ölkələrində, 27 Avropa ölkəsində işsizlik səviyyəsi pandemiyadan hətta qabaq 11%-10% təşkil edildi.
Azərbaycan üçün bu çox yüksək, çox yaxşı bir göstəricidir. Amma sözsüz ki, bu qarşılıq pandemiya öz güzəlişlərini də belə deyim, mənfi güzəlişlərini, əmək bazarını sözsüz ki, təsirini göstərdi. Və burada mən çətinin çiğdirdiyim indi hal-hazırda qadınlar arasında işsizlik səviyyəsi nə qədərdir. Amma 4.9% respublika üzrə işsizlik səviyyəsi olduğu halda qadınlar arasında işsizlik səviyyəsi 5.1%-dir. 5.1%, hətta ondan da çox, bəlkə 5.6% var. Yəni, yenə də əmək bazarında işsizlik səviyyəsi qadınlar və kişilər arasında fərq var. Kişilər arasında tutan ki, 4.2% olduğu halda qadınlar arasında 5.6%-dir. Və bu, yenə də həm qadınların ailə öhdəliklərinin bağlıdır. Bizim nazirlikdə bir neçə yıl bundan əvvəl bir araşdırma aparılmışdır və bu araşdırma göstərir ki, potensial işçi qüvvəsi anlayışı var. Yəni, bu insanlardır ki, xüsusilə də bu evdar qadınlardır ki, bunlar əmək bazarında iştirak edəmir, iş aktarır və işə hazır deyil. Xüsusilə biz onu evdar qadınlara baxırız. Amma bu, böyük bir potensial işçi qüvvəsidir və əsas istiqamətlərdən və siyasətlərdən də biridir bu potensial işçilərdən çıxarıb əmək bazarını cəlb etməkdir. Burada yəni uşağın qulluqla məşğul olan yəni, evdə baxan qadınlar bu qəsər və xüsusilə də kənd yerlərində bizim beynəlxalq təşkilatlarla biz çox da böyük bir layihələr keçiririk ki, bu qadınları özünə məşğulluq layihələrini kiçik biznesə yaratmaqla, onların bu sahibkarlıq fəaliyyətinin maraqlarını artırmaqla bizim özünə məşğulluq proqramımız yetərli qədər 2016-cı ildən 2016-cı ildən reallaşdırılır və artıq bu il 12.045 hətta nəfər özünün məşğul layihəsinə cəlb olunur və burada qadınların sayı 3.276-dir. Yəni, artıq 400 gündən ilə qadınların həm maraqları artıq həm fəaliyyətləri xüsusilə kənd yerlərində burada üstünlükdür. Yəni, bu tam yenə deyim ki, qadınlar üçün əmək bazarında üstünlüklər artıq burada həm təqdimat da göstərildi, həm Fərdi xan da onu qeyd elədi ki, əmək məcəlləsində verilmiş üstünlüklər, bunlar üstünlük deyil, bunlar qadınlara qarşı sosial müdafiə tədbirləridir ki, bu qadınların fizioloji xüsusiyyətləri eyni zamanda dünyaya evlat gətirdiyini nəzərə alaraq daha ağır iş yerlərində biz çalışırıq, onları fəaliyyətini məhdudlaşdırılmır əslində, amma sadəcə bu bir ağır zərəvi iş yerlərində istifadə maksimum olunmasın qadın əməyini. Amma burada bir məsələ də var. Bilirsiniz ki, bu qadınla kişi arasında cins nisbətində bu demografik bir anlayışdır. Yəni, demografik inkişaf məsələləri ilə məşğul olduğumuz üçün mənim dedim ki, bu bir Azərbaycanda belə bir tendensiya var, son illər kişi ilə qadın doğulanda, doğulacaq uşaqlar arasında qız oğlanlar arasında cins nisbətinin pozulması. Bu nə deməkdir? Bu o deməkdir ki, selektiv abortlar nəticəsində qadınlar daha çox ailələr oğlanlara üstünlük verir. Bu sindrom Kafka sindromu adlanır və dünyada donorlar cəmi 7 ölkədir ki, o cümlədən Azərbaycan, bu 3 qarşı Kafkaz ölkələridir. Çindir, Hindistandır, bir də Vietnam ölkələridir ki, burada bu sindrom müşahidə olunur. Yəni, doğumda qadınlara yox, oğlanlara daha çox ailələrdə üstünlük verilir və ən böyük, ən yüksək göstərici Çindədir. Çindən sonra ikinci yerdə dünyada Azərbaycan. Yəni, bu çox bir təsir birisiylə bizim deyilib və son 2000-ci ildən başlayaraq bu tərəfə bu tendensiya müşahidə olunur. Bu nə deməkdir? Yəni, bioloji norma ilə hər 100 qıza 104-105 oğlan. Bu, bioloji normadır, hansı ki təmin edir ki, artıq bu əhalinin sayı artsın və optimal əhali istehsalı, yəni belə deyim də,
göstərəndə bir şey, bu demografik diktəmdə bu psixoloq olmasın. Əhali istehsalı təmin olunacaq. Və burada Azərbaycanda təsəvvür edin ki, normalca 105 olanda 114-115. Yəni faktiki olaraq hər 100 qıza 114-115 oğlan doğulur. Bu katastrofik bir göstericidir həqiqətən. Bu demək ki, 20 ildən sonra artıq bizdə qadın olmayacaq, az olacaq sayı. Kişilərin sayı, qadınların sayını üstələyəcək. Artıq ailə qurmaq üçün, yəni dünyaya evlat gətirmək üçün qadın qıtlığı olacaq. Bizim kişilər xarici vətəndaşlarla, xarici ölkələr üst tutacaq və hətta Çində bu artıq göstərici bir qədər Azərbaycanın üstündə indi son statistikadan müşahidə etməmişim deyə bilmərəm. Bilirəm ki, Çində böyük bir proqram var və bu sahədə onlar bu proqramı görərək həyata tədbirlər həyata keçirir. Orada Çində hətta kişilər Çinlə sərhəd ölkələrin kəndlərinə hücum edərək oradan qadın qaçırdırdılar. Qız qaçırdı. Yəni hətta violence-da, deyək ki, bu artıq o cinayət kitabına gətirib çıxarırdı ki, məcbur. Bu məsələnin ciddiliyini nəzərə alaraq bugün dövlət tərəfindən böyük bir proqram, cins nisbəti pozulmasının qarşısının alınması ilə böyük bir proqram hazırlanıb və burada ən əsası da maarifləndirmə tədbirləri. Xüsusilə də mən sizə deyim ki, bu maarifləndirmə tədbirləri hətta daha çox kişilər arasında aparılır. Bizim beynəlxalq təşkilatlar da buna qoşulub. Xüsusilə BMT qoşulub, BMT-nin əhali fondu qoşulub ki, kişilər arasında bu maarifləndirici tədbirlər, bu seminarlar təşkil olunur ki, bu cəmiyyətin marağını bu xüsusilə ola bilsin ki, Bakı şəhərində bu özünü o qədər bir özə vermiş. Amma kənd yerlərində, rayon yerlərində bir çox hallarda bu problem hələ də özünü verir, bir özə verir. Yəni bu bizim gender bərabərliyinin təmin olunması üçün vacib, yəni ən əsasını təşkil edən bir problemdir və burada söz götürənlərin də iştirakını, dəstəyini cəmiyyətdə bu sahədə maarifləndirmə tədbirlərinin aparılması üçün. Aydındır ki, bugün hamının diqqəti daha çox karantindir. Bizim ikinci vətən müharibəsi ilə bağlı olur ki, 2020-ci ildə. Amma yenə də bu məsələlər həll olacaq. Yəni, karantin dövrüdə keçəcək, pandemiya da keçəcək, hər bir şey yerdə olacaq. Yenə də biz bu problemlər birləşir, geri qarşılaşacaq. Yəni, mən bugün çox vaxtınızı almaq istəmirəm. Mən başa düşürəm ki, yəni ki, suallar da çoxdur. Mən sizin suallarınızı cavab verməyə hazıram. Yəni, buyurun, təşəkkür edirəm. Rəna xanım, çox təşəkkür edirəm sizə. Bizi bu məsələni hər bir qlobal perspektivdən də bizə aşıladınız. Çox təşəkkür edirəm. Yenə də iştirakçılarımıza xatırladıram ki, suallarınızı chat bölümümüzə yazın. İcazənizlə, çünki mövzularımız bir-birində maraqlı və hər birimiz üçün çox necə deyim, ürəyimizə yaxın mövzular olduğuna görə icazə verin. İndi də sözü Rəşidə xanım Abdullayevaya verim. Rəşidə xanım Nazirliyin tabeliyində olan Dövlət Məşğulluq Agentliyinin Beynəlxalq Departament layihələrlə iş şöbəsinin baş mütəxəssisidir və o bizə qadınların məşğulluğunu təmin etmək məqsədi ilə Dövlət Məşğulluq Agenti tərəfindən hansı layihələr icra edir, bu haqda bizə məlumat verəcək və icazənizlə sözü Rəşidə xanıma verim. Bir daha xatırladıram, suallarınızı chat bölümümüzə yazın. Nərgiz xanım və mən o sualları işte spikerlərimizə çatdıracağıq və spikerimizin çıxışından sonra. Çox təşəkkür edirəm və sözü verirəm Rəşidə xanıma. Rəşidə xanım, buyurun.
Teşekkür ederim Aygürhan, minnettarım. Görüş iştirakçılarının her birini salamlayıram. Ve bugünlerin bu platformada Dövlət Məşğul Agentliyinin de təmsil olmasına şərait yaratdığınız için her birinizə teşekkür ederim. Xüsusən görüş təşkilatçılarına teşekkür ederim. Deməli, qadınların məşğulluğunun təmin edilməsi, təşkil edilməsi və məşğulluq səviyyəsinin artırılması Dövlət Məşğul Agentliyinin gördüyü işlerin əsas prioritetlerinden birini təşkil edir. Və bugünlər mən burada agentliyin təşkil edildiği tədbirlər və layihələr barədə məlumat verəcəm. İcazənizlə kısa bir təqdimat var, o təqdimatı paylaşacağım sizlə. Deməli, təqdimatımız dediğim kimi Dövlət Məşğulluq Agentliyinin qadınlar üçün təşkil etdiyi tədbirlər və layihələrdən ibarətdir. Yəni mən burada həm ümumiyyətlə agentliyin həyata keçirdiyi tədbirlərdə qadınların yeri, yəni onların belə deyək, hansı payı sahibidirlər o barədə məlumat verəcəm. Həm də ki müxtəlif layihələr var bizdə ki, konkret olaraq qadınları hədəf qrup olaraq götürür və bir də bəzi layihələr var ki, ora qadınlar da müraciət edə bilirlər. Yəni heç bir məhdudiyyət yoxdur. Yəni hər biri haqqında ayrı-ayrı məlumat verəcəm və çalışacağam ki, mümkün qədər qısa şəkildə məlumat verim, çünki başa düşürəm ki, vaxt azdır. Deməli, Dövlət Məşğulluq Agentliyinin aktiv məşğulluq tədbirləri var bildiyiniz kimi və bu aktiv məşğulluq tədbirlərindən birincisi özün məşğulluğu haqqında məlumat vermək istəyirəm. Deməli, özün məşğulluq şəxsin özü və yaxud da dövlət dəstəyi nəticəsində öz məşğulluğunu təmin etməsi nəzərdə tutur və bizim bu özün məşğulluq proqramı, Dövlət Məşğulluq Agentliyinin həyata keçirdiyi proqram ondan ibarətdir ki, şəxslərə aktivlər təqdim edilir. Şəxslər deməli müraciət edirlər Dövlət Məşğul Agentliyinə və həmin müraciət edən şəxslərə müxtəlif aktivlər verilir ki, onlar öz kiçik bizneslərini qursunlar və bu müxtəlif sahələr üzrə ola bilər. Deməli müxtəlif paketlər, müxtəlif zərflər, istiqamətlər üzrə özün məşğulluğu ola bilər. Və statistik olaraq bildirmək istəyirəm ki, keçən il ərzində 2020-ci il ərzində özə məşğulluq proqramına 12 mindən çox şəxs cəlb olunmuşdur və bu şəxslərdən 3100 nəfər daxil olmuşdur. Bildiyiniz kimi, digər bir aktiv məşğulluq tədbiri bizdə işə düzəltmədir. İşə düzəltməyə ümumilikdə keçən il bizdə 96 mindən çox nəfər işə təmin olmuşdur. Bunlardan isə 31272 nəfəri qadınlardır. Və digər bir aktiv məşğulluq tədbiri haqqında məlumat vermək istəyirəm. Xüsusən əgər bugün bu görüşdə işə götürənlər də bildiyim qədərlə iştirak edir və işə götürənlərə xüsusən bu barədə məlumat vermək istərdim, qısa da olsa. Deməli, bizdə aktiv məşğulluq tədbirlərindən biri əmək haqlarının birgə maliyyələşməsi proqramıdır. Bu proqram keçən ilin sonundan etibarən bizdə tətbiq olmağa başlamışdır. Və proqram onu nəzərdə tutur ki, işçi işə götürülən zaman işə götürən tərəfindən əmək haqqının bir hissəsi işə götürən tərəfindən ödənilir, digər bir hissəsi isə Dövlət Məşğulluq Agentliyi tərəfindən ödənilir. Deməli, keçən il bizdə bu proqrama 42 vətəndaş qoşulmuşdur, onlardan isə 29 nəfəri qadındır. Hal-hazırda bu proqram bizdə davam edir. Yəni, əgər maraqlıysa, biz bu barədə daha ətraflı məlumat verə bilərik görüşdən sonra və yaxud görüş ərzində əgər suallar varsa, bu barədə mən sualları cavablandıra bilərəm. Deməli, peşə təlimlərinə də bizdə keçən il aktiv şəkildə qadınların iştirakı baş tutmuşdur. Deməli, ümumilikdə 1014 nəfər cəlb olmuşdur peşə təlimlərinə. Bilirsiniz, karantin şəraitinə uyğun olaraq bizdə biraz o cəhətdən sıxıntılar var idi. Ümumi, yəni bu dünya səviyyəsində olan bir şeydir. Və buna baxmayaraq 1014 nəfər peşə təlimlərinə cəlb olmuşdur. Onlardan 451 nəfəri isə qadındır. İndi isə mən Dövlət Məşğulluq Agentliyinin həyata keçirdiyi layihələr barədə məlumat vermək istəyirəm. Deməli, bizdə bir sıra layihələr var, bildiyiniz kimi, və bu layihələrdən bəziləri qadınların məşğulluğuna yönəlmişdir. Yəni, onların hədəf qrupunda əsas kateqoriyalardan biri qadınlardır. İlk olaraq məlumat verəcəm, deməli, məşğulluğa dəstək layihəsi, 50 olan qadınların və müharibə veteranlarının deyilmanının yüksəldilməsi layihəsi və məktəbin layihəsi. Deməli, başlayaq məşğulluğa dəstək layihəsi. Bu layihə çox böyük bir layihədir. 2020-2025-ci illəri əhatə edir. Ümumilikdə 22 min işsiz şəxsin işlə təmin olunmasını, özün məşğulluq proqramına cəlb edilməsini nəzərdə tutur. Və layihənin əsas məqsədi ondan ibarətdir ki, qabaqca beynəlxalq təcrübəni, yəni özün məşğulluq təcrübəsini Azərbaycanda tətbiq etməkdir bu layihənin əsas məqsədi. Və layihənin hədəf qrupları arasında gördüyünüz kimi burada mən qeyd etmişəm, qadınlar deməli, yer tutur. Digər hədəf qrupu isə, yenə də məlumat verim, şəhid ailəsinin üzvləri, müharibə əlilləri, məcburi köçkünlər, ünvanlı sosial yardım alanlar və gənclərdir. Hazırda bu layihə ilə bağlı işlər davam etməkdədir. Layihəyə müraciət etmiş şəxslər bu
təlimlərə, növbəti mərhələ olaraq təlimlərə cəlb edilməsi istiqamətində hazırlıqlar görülməkdədir hal-hazırda. Deməli, digər bir layihə bu BMT-nin inkişaf proqramı ilə birgə həyata keçirilir. Eyni zamanda burada BMT-nin əhali fonu da iştirak edir bu layihənin həyata keçirilməsində. Bu 50 olan qadınların və Dağlıq Qarabağ müharibə veteranlarının iqtisadi səlahiyyətlərinin artırılması layihəsidir. Layihənin məqsədi dediyim kimi bu şəxslərin 50 olan qadınlar və Dağlıq Qarabağ müharibəsi veteranlarının rifahının yüksəldilməsini nəzərdə tutur bu layihə və layihənin hədəf qrupu 142 nəfər işsiz şəxsdir. Və hazırda da bu layihəyə artıq müraciətlər bitib artıq və bu təlimlərdən də keçiblər iştirakçı, hal-hazırda həmin şəxslərin aktivlərlə təmin edilməsi istiqamətində işlər görülməkdədir. Növbəti layihə məktəbin layihəsidir. Bu, UAFA, Azərbaycana Birgə Yardım Təşkilatı ilə birgə həyata keçirilən bir layihədir. Bu layihəyə müraciət hal-hazırda davam etməkdədir. Yəni, siz bu barədə də axırda daha ətraflı məlumat verəcəm, amma bu layihəyə hazırda müraciət etməyiniz mümkündür. Deməli, məqsəd odur ki, qadınları səlahiyyətləndirməklə icma əsaslı məktəbə qədər təhsil qruplarının açılmasını nəzərdə tutur bu layihə. Deməli, layihənin hədəf qrupu hal-hazırda 150 nəfər işsiz qadındır və hazırda dediyim kimi bu layihəyə müraciətlər davam etməkdədir, müraciət qəbulu davam etməkdədir. Digər qadınların benefisiar olduğu layihələr barədə də məlumat vermək istəyirəm. Deməli, qadınların benefisiar olduğu bir sıra layihələr var. Hazırda müraciət qəbul edilən layihələr var. Deməli, gənclərin dayanıqlı məşğulluq proqramı var bizdə. Bu gənclər fondu ilə birgə həyata keçirilir və bu layihəyə müraciət etmək istəyən şəxslər Gəncaz saytı və yaxud da Gənc app vasitəsilə müraciət edə bilərlər. Dediyim kimi, bu layihədə qadınlar benefisiar ola bilərlər və 18-29 yaşında olan xanımlar burada olan 3 layihə üzrə müraciət edə bilərlər. Deməli, bu proqramı hansı layihələr daxildir? Biznesini yarat marafonu, İşə götürənlər üçün əmək haqqı subsidiyası layihəsi və peşəkar gənclik layihəsidir. Deməli, biznesin yarat marafonuna hal-hazırda müraciətlər davam edir və 28 marta qədər bizim xanımlarımız bu layihəyə müraciət edə bilərlər. Marafonun məqsədi ondan ibarətdir ki, hər kəs bir dəqiqəlik video şəklində öz müraciətini edir sayt və yaxud da bu proqram vasitəsilə. Daha sonra bu müsabiqə şəklində həyata keçirilir və kimin layihəsi ən yaxşıdırsa, özə məşğulluq istiqamətlərinə uyğundursa və yaxud da gənclər fondunun tələblərinə uyğundursa, o zaman həmin şəxslərə aktivlər təqdim olunacaq bu istiqamət üzrə və yaxud da maliyyələşdiriləcək bu layihə 5000 AZN-dək maliyyələşdirmə nəzərdə tutulub. Deməli, digər bir layihə işə götürənlər üçün əmək haqqı subsidiyası layihəsidir. Layihə bu əmək haqqının birgə maliyyələşdirilməsi proqramı çərçivəsində həyata keçirilir. Yəni burada biz həm gəncləri, həm işə götürənləri bir araya gətirərək işsiz və təcrübəsiz gənclərin məşğulluğun təmin edilməsini dəstək göstərməyə çalışırıq. Dediniz mi, yəni belə bir situasiya var ki, işə götürənlər adətən işsiz, daha doğrusu təcrübəsiz gənclərin işə cəlb olunmasında biraz tərəddüd eləyirlər və yaxud da maraqlı olmurlar. Biz bu situasiyanı aradan qaldırmağa çalışırıq. Çünki belə deyək ki, hər bir gənc işə başlamalıdır ki, iş təcrübəsi olsun. Buna görə də biz çalışacağıq ki, bu layihə çərçivəsində təcrübəsiz olan gənclərin məşğulluğunu təmin edək və onların işlə təmin olmasına dəstək göstərək və deməli bu layihəyə cəlb olunan gənclər, təcrübəsiz gənclər onlarla müqavilə bağlanacaqdır. Əmək haqqı subsidiyası layihəsi nəticəsində onların əmək haqqlarının bir hissəsi maliyyələşdiriləcəkdir. Dediyim kimi, Dövlət Məşğulluq Agentliyi onların əmək haqqlarının bir hissəsini maliyyələşdirəcəkdir. Digər bir layihə isə peşəkar gənclik layihəsidir. Bu da böyük bir layihələrdən biridir və düzdür, bu layihə üçün müraciət hələ başlamayıb. Biz aprel ayı üçün nəzərdə tutmuşuq bu müraciətin başlanmasını və ona görə çox xahiş edirəm iştirakçılardan ki, Gəncaz saytını və Gəncaz applicationını izləsinlər, bu proqramı izləsinlər. Biz orada elan verəcəyik həmin layihə barədə və layihə yenə də işsiz, təcrübəsi az və yaxud da təcrübəsiz gəncləri əhatə edəcəkdir. Burada 18-29 yaşlı xanımlarımız bura müraciət edə bilərlər və burada seçilən gənclərə həm əmək istiqaməti üzrə, müxtəlif ixtisaslar üzrə təlimlər keçiriləcək. Sonra da onlara soft skills dediyimiz, yəni yumşaq bacarıqlar, yəni belə deyək, CV-nin yazılması olsun, danışıqların aparılması olsun, iş yerində, iş mühitində ümumiyyətlə necə aparılma barədə təlimlər keçiriləcəkdir. Daha sonra biz onları təcrübə proqramlarına yönləndirəcəyik. Bir ay, iki ay müddətində bizdə təcrübə proqramları nəzərdə tutulub. Ondan sonra isə həmin gənclərin işə təmin olmasına dəstək verəcək ki, həmin şəxslər işə təmin olsunlar və yaxud da özə məşğula cəlb edilsinlər. Bu da, belə deyək, gənclərin öz istəyinə uyğun olaraq əvvəlcədən müəyyənləşdirilmiş, belə deyək, biz onlarla bir müsahibə həyata keçirəcək ki, yəni bu şəxslər özə məşğulluq mu istəyirlər, yoxsa işə düzəlmək mi istəyirlər, onun əsasında da gənclərin məşğulluğunu təmin edilməsində dəstək göstərməyə çalışacaq.
Deməli, digər bir layihə proqram layihəsidir. Hal-hazırda da belə deyək, bu layihə çərçivəsində müxtəlif təlimlər həyata keçirilir. Əgər siz Progro az və yaxud da Progro layihəsinin sayt, daha doğrusu Facebook səhifəsinin o zaman görərsiniz ki, orada müxtəlif təlimlər həyata keçirilir. Məsələn, fevral ayı ərzində bizdə qrafik dizaynla bağlı təlimlər həyata keçirilmişdir. Daha sonra peşəkar inkişafla bağlı təlimlər keçirilmişdir və kifayət qədər də maraq böyükdür. Yəni, əgər belə deyək də, indiyə qədər bu barədə məlumatlı deyilsinizsə, o zaman sizdən xahiş edərdik ki, Progro az saytında izləyin. Bu, BMT İnkişaf Proqramı ilə birgə həyata keçirmiş bir layihədir dövlət məşğul niyyətliyi arasında və hazırda da bu layihə üzrə işlə davam etməkdədir. Yəni, müxtəlif təlimlər həyata keçirilir, gənclərin aktivliyinə dəstək göstərilməyə çalışılır. Deməli, digər bizdə başqa layihələr də var. Bu layihələr kəndlərdə özünün məşğulluğun və sahibkarlığın inkişafı layihəsidir. Deməli, bu layihə agroturizm nəzərdə tutur. Belə ki, müxtəlif İsmaili rayonunu daha çox əhatə edir. Bizdə artıq bu layihəyə müraciətlər qəbul edilib, namizədlər seçilməkdədir və ilkin mərhələdən keçmiş namizədlər arasında bizdə sevindirici halda ki, qadınlar da vardır. Deməli, İsmaildə müxtəlif şəxslərin öz evlərinin bir hissəsini təmir etməklə və onların avadanlıqla təmin edilməsi vasitəsilə onların belə deyək də turizmə cəlb edilməsi məsələsidir. Yəni bilirsiniz xaricdə bu nümunələr var və biz bunu Azərbaycan tətbiq edirik hal-hazırda və bu layihə çərçivəsində biz çalışacaq ki, həmin şəxsləri agroturizm üzrə özünə məşğulluğunu təmin edək. Daha sonra əhali sosial cəhətdən həssas qruplar üçün inklüziv və layiqli iş yerlərinin yaradılması layihəsidir ki, bu da böyük layihələrdən biridir. Bu layihə üzrə də hazırda işlər davam etməkdədir və BMT-nin inkişaf proqramı ilə bağlı belə deyək, bilgiyə həyata keçirilən layihələrdən biridir bu da. Deməli, burada da aktiv alanlar arasında xanımlarımız var və hazırda da bu layihə üzrə də aktivlərin verilməsi davam etdirilməkdədir. Digər bir layihə yenə də Komersiya Bank Planının özünə məşğulluğa dəstək layihəsidir. Bu da özünə məşğulluğa dəstək adından göründüyü kimi şəxslərin özünə məşğulluğa dəstəyi ilə, daha doğrusu şəxslərin özünə məşğulluğunu təmin edilməsinə dəstəklə bağlı olan layihələrdən biridir və Komersiya Bankları tərəfindən maliyyələşdirilir. Və digər bizdə bir layihə işçi qüvvəsinin bərpası təşəbbüsü, yəni Coursera layihəsidir. Əgər siz belə deyək də sosial şəbəkələrdə aktivsizsə, aktiv istifadə edirsə, böyük ehtimalla bu layihənin belə deyək, postlar bu barədə görmüşsünüz artıq. Yəqin ki, sertifikatlarını paylaşan insanlar yəqin ki, artıq görmüşsünüz. Və sevindirici haldır ki, biz bu layihəni həyata keçirdik BMT İnkişaf Proqramı ilə birgə və ora 20 minindən çox insan qoşuldu. Və bildiyiniz kimi, normalda Coursera-da qeydiyyatdan keçib kursları götürən dünya səviyyəli, beynəlxalq reytinglərdə irəlilərdə olan bu universitetlərin sertifikatlarını götürən zaman o ödənişli olur. Bizim bu layihə çərçivəsində isə şəxslərə şərait yaradıldı ki, onlar bu sertifikatları ödənişsiz olaraq əldə eləsinlər. Bu da onların gələcək karyeralarında, gələcək inkişaflarında çox böyük düşünürük ki, rol oynayacaq. Çünki dediyim kimi, bu dünya səviyyəli universitetlərin sertifikatlarıdır. Və bundan başqa bildirdiyim kimi, bu layihələrin bəzilərinə müraciətlər hal-hazırda bizə qəbul edilməkdədir. Bu layihələrə siz necə müraciət edə bilərsiniz? Bu barədə Dövlət Məşğul Agentliyinin saytı var, deməli dma.gov.az saytı. Siz bu sayta daxil olaraq orada layihələrə müraciət forması var. Oradan qeydiyyatdan keçməklə müraciət edə bilərsiniz. Və yaxud da sosial portalı vasitəsilə də müraciət etmək mümkündür. Əgər fiziki olaraq özünüz gedib müraciət etmək istəyirsinizsə, o zaman Dövlət Məşğul Agentliyinin ərazi məşğulluq mərkəzlərinə yaxınlaşaraq layihələrdən qeydiyyatdan keçə bilərsiniz. Yəni, 3 istiqamət üzrə bizdə layihələrdən qeydiyyatdan keçmək mümkündür və beləliklə layihələrin iştirakçısı ola bilərsiniz. Eyni zamanda bizdə, belə deyək də, layihələr daim aktiv olaraq yenilənir. Hal-hazırda müzakirədə çox layihələrimiz var. Əgər sizin də özün məşğulluqla və yaxud da gənclərin, qadınların məşğulluğu ilə bağlı layihələriniz varsa, Dövlət Məşğul Agentliyi bu cəhətdən belə deyək, açıq olaraq fəaliyyət göstərir. Yəni, sizin layihə təklifləriniz varsa, bizə təqdim edə bilərsiniz. Müvafiq şəkildə baxılıb, yəni əməkdaşlıq həyata keçirilməsi mümkündür. Bu qədər, mənim məlumatlarım bu qədər. Layihələr barədə sizə məlumat verdim. İndi deyirəm ki, qadınlarımız bu layihələrdən aktiv şəkildə istifadə edə biləcəklər. Dediyimiz kimi, aktiv olan layihələrimiz var hal-hazırda və müraciət edərək həmin layihələrin bir hissəsi ola bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Rəşidə xanım, çox təşəkkür edirəm. İcazənizlə suallara keçim və mənə sual verənlərdən üzr istəyirəm. Çünki mənə elə gəlir ki, zamanlamanı eləyim ki, elə birbaşa Rəşidə xanıma verilən bir sualı istəyirəm, indi səsləndirəm. Peşə təlimləri hansı sahələr üzrə aparılır? Rəşidə xanım, bu barədə bir şey deyə bilərsiniz. Çox sağ olun.
olaraq zərflər var. Aha. Yəni zərflər lazım olsa təqdim edə bilərsiniz. Bir saniyə. Aha. Məni görə bilirsiniz. Bir saniyə mən aha. Deməli bizə peşə təlimləri həyata keçirir. Bu peşə təlimləri müxtəlif zərfləri əhatə edirlər. Yəni bizdə müxtəlif zərflər üzrə peşə təlimləri həyata keçirilməsi mümkündür. Şəxslər yəni müraciət edə bilərlər ərazi məşğulluq mərkəzlərinə və əgər belə deyək, həmin sual verən şəxs xanımdır belə başa düşürəm, əgər o sualını mənə şəxsən yönləndirsə, mən onu müvafiq şöbəyə də yönləndirə bilərəm daha ətraflı cavab verilməsi üçün və həm belə deyək də həmin şəxsi daha yaxşı yönləndirə bilmək üçün düşünürəm ki, belə daha yaxşı olar. Bu şəkildə onun sualını daha ətraflı, daha belə deyim də əhatəli şəkildə cavablandıra bilərik. Çox təşəkkür edirəm. İcazə versəz, mən bu suala cavab verim. İcazənizlə. Buyurun. Bu, bizim regional tədris mərkəzlərimiz var, Məşğulluq Agentliyinin tərkibində, nəzdində. Və orada 146-dan çox peşə üzrə təlim təşkil olunur kursda. Və oradan 90 peşə üzrə modul proqramları əsasında həyata keçirilir. Yəni, kifayət qədər böyükdür. Burada həm kompüter birlikləridir, həm dərzilikdir. Yəni, bütün sahələr üzrə 146 təsəvvür edir. 150-yə yaxın peşə var. Yəni, bu, siz dost mərkəzinə ola bilsin ki, və yaxud da ki, məşğulluq filiallarına. Yəni, tam biz sizə, yenə deyirəm, bir böyük bir siyahıdır onunla bağlı. Regional tədris mərkəzlərinə müraciət edə bilərlər. Çox təşəkkür edirəm və bu sualı verən iştirakçımız əfsuslar olsun ki, adını qeyd etməyib, ancaq inanıram ki, sual tətmin cavab onu tətmin etdi və əgər bununla əlaqədar əlavə sualları varsa, xahiş edirik yazsın. Digər bir sualımız Vüsailə xanım Cavadovadandır. Hər kəsi salamlayıram, təşkür edirəm qadınları marifləndirdiyiniz üçün. Sualım, zərərli iş mühitində işləyən qadınlar üçün pensiya çıxmaq üçün qanunvericilikdə tənzimlənən yaş həddi nə qədər olmalıdır? Zərərli iş mühitində işləyən qadınlar üçün pensiya çıxmaq üçün qanunvericiliklə tənzimlənən yaş həddi nə qədər olmalıdır? Onu indi buyurun. Mən cavab verərəm sana xanım. Buyurun. Deməli, əmək pensiyaları haqqında qanuna uyğun olaraq qanunun 9-cu maddəsində zərərli sahədə işlədiklərinə görə güzəşli pensiya hüququ yaranan qadınlar üçün 55 yaşdır və ümumi 20 il sığorta stajı olduğu halda o 20 ilin 10 ili, ən azı 10 ili zərərli sahədə olmaq şərti ilə yəni, qadınlar 55 yaşında güzəşli pensiya hüququna malikdirlər və bu şərtlərə uyğun olduqları halda müvafiq sənədlərlə Dövlət Sosial Müdafiə Fondunun fonduna müraciət olmalıdır. Yəni, bununla bağlı xüsusi departament var. Ora sənədlərlə müraciət etməklə yəni, bu hüquqdan istifadə eləmək olar. Çox təşəkkür edirəm. Əgər digər suallar yoxdursa, icazənizlə mən bir sual verim. Hələ ki, digər suallar əgər gələcəksə. Mənə nə maraqlıdır? Sırf, rus demiş, abvatil nöqtəyi nəzərindən də. Biz Nərgiz xanımla bu komitəmiz çərçivəsində qadınların idarə edici rollarda yerlərinin artması, yəni onlara daha çox leadership pozisiyalarının verilməsi üzrə bir layihə həyata keçirdirik. Qadınlara daha belə də daha güclü instrumentlər verilməsi üçün. Nə soruşmayı Fərdə xanım? Elə bir dünyada ümumi belə bir praktika varmı ki, qadınlar üçün pozitiv diskriminasiya olaraq elə bir şey varmı belə bir praktikada? Pozitiv diskriminasiya olaraq desinlər ki, məsəl üçün qadın da verir, kişi də verir hansısa bir pozisiya, qadına biraz daha çox, necə deyim, preference sağlanır. Belə bir şey varmı, yoxsa mümkün bir, utopik bir fikirdir? Var, var. Təbii ki, müəyyən iş yerləri var. Şəxsən mən
Düzdür, bu çoxdan baş vermişdi. 2008-ci ildə bizim Beynəlxalq Əmək Təşkilatının təlim kursları var. Və o təlim kurslarına bizi daimi dəvət edirlər və müəyyən mövzu, müəyyən sahə müəyyən olunmuşdu və qeyd eləmişdilər ki, əgər iştirakçıların daxilində qadınlar varsa, biz o qadınlara üstünlük verəcəyik seçimdə. Və o üstünlüyə görə məni seçdilər, mən o kurslarda iştirak elədim. Yəni bu bilavasitə öz üzərimdə həmin bu praktikanın həyata keçirilməsi kimi bir faktdır. Təbii ki, digər hallarda da belə bir yəni praktika var. Ona görə yəni biz onu dəstəkləyirik. Özümüz də imkan daxilində belə bir hallara çalışırıq. Yəni belə hallar olsun. Yəni bu mümkün praktika var. Çox təşəkkür edirəm. Suallarımıza yenə baxıram. Hələlik suallarımız yoxdur. Aydın xanım, sizdən də soruşuram, sizə və yaxud Nərgiz xanıma əlavə suallar gəlibsə, zəhmət olmasa səsləndirərdiniz. Yox, əgər və əlavə sual olmamasını da məncə nədəndir? Çünki maşallah, çünki yaşım olmağına rəğmən bu günləri özüm üçün çox böyük yeniliklər kəşf etdim və bir daha Azərbaycan vətəndaşı bu cür gözəl qanunları, qadınların hüquqlarını qoruyan bu cür gözəl qanunları olduğu üçün əmək hüquqlarını da qoruyan bir ölkədə olmağım üçün böyük şərəfdir mənim. Mən dedim, böyük qürur hissi ilə. Ona görə əgər başqa suallarımız yoxdursa, icazənizlə onda mən bizim bu görüşümüzü yekunlaşdırmağa tərəf artıq davam edeyim. Belə başa düşürəm ki, sual yoxdur. Çox təşəkkür edirəm hər birinizə. Yenə də bilirəm bu çətin vəziyyətdə sizin qrafiklərinizin nə qədər dolu olduğunu heç düşünmək belə qorxuram nə qədər və bu zamanda bizə vaxt ayırdığınıza görə hər birinizə çox təşəkkür edirəm. Qarşıdan gələn bayramlarınızı, qadın bayramları, bayramımızı təbrik edirəm və hər birinizə bu gözəl, bu gördüyünüz bu gözəl işdə müvəffəqiyyətlər arzulayıram, can sağlığı arzulayıram, başımızın üzərində göy səma arzulayıram, sülh, əminamanlıq arzulayıram hər birinizə və gördüyünüz bu müqəddəs işdə məndən soruşsanız sizə böyük-böyük müvəffəqiyyətlər arzulayıram. Çox sağ olun, hörmətli iştirakçılarımız, təşəkkür edirik vaxt ayırıb bizimlə bu zamanı keçirdiniz. İcazənizlə mən görüşümüzü yekunlaşdırmaq istəyirəm. Təşəkkür edirəm hamınıza. Biz də təşəkkür edirik. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun.